Elxan Elatlı Qazinin ölümü. Xan nəşriyatı, Bakı, 2022-ci il. Vətən uğrunda canını fəda etmiş şəhidlərimizə və onların canlı şahidləri olan qəhrəman qazılarımıza ithaf edirəm. Proloq. Hər yan çəfən rəngində bəyaz dumana bürünmüşdü və ətrafda inanılmaz sakitlik vardı. Yalnız ikisi idilər: o və dostu Mahir Sərlü tumanı yara-yara yanaşı atdımlayır, düşdükləri bəyaz zülmətdən çıxmağa çalışırdılar. Mahir nədənsə onun qoluna girmişdi, yərməsinə yardım edirdi. Birdən xeyli uzaqda üzlərinə gözə görünməz bir qapı açıldı və o qapıdan süzülüb gələn əsrarəngiz şüo bəyaz qaranlığı yararaq yollarını aydınlatdı. Elə o an Mahir dostunun üzünə təəssüf və qüssə dolu təbəssümlə baxaraq qolunu buraxdı. Ondan ayrılıb qarşısında açılmış yolla uzaqdakı açıq qapıya doğru yərməyə başladı. O da həmin yola düşməyə cəhd etdi, amma alınmadı. Sol ayağındakı kəskin ağrı canını yaman incidirdi. Onu tərk edib gedən dostunu çaxtamaq istəyəndə səsi lap yavaş çıxdı. "Mahir, məni də görsə." Qatı dumanların içində açılmış nurlu zığırla uzaqdakı açıq qapıya doğru yərməkdə olan oğlan onu eşitmirdi. O da düz ki, bütün gücü ilə uzadan cığırmalı oldu. Mahir, dayan. Mən sol ayağımı hiss eləmirəm. Dizim də yaman ağrıyır. Geri qayıt, mənə kömək elə. Mahir bu dəfə səsinə eşitdi və dönüb arxaya baxdı. Çox qəribədir, onun üzü ətrafına nur ələyirdi. Bu sən sən? deyə heyranla soruşdu. Dostu gülümsədi, indi onun təbəssümü də işıq saçırdı. Hə, mənəm qardaş, niyə soruşdun ki? Sənin üzündə qəribə bir nur var. Bu nur həm şolu buzumda, sadəcə sən görməmsən. Bizim üzümüzdə nur lap əvvərdən olur, doğulandan, amma heç kəs sağlamızda görə bilmir bunu. Dostunun sözlərindən heçlənlamadı. Gəl qoluma gir kömək elə mənə. Yerəyə bilmirəm. Sən mənimlə gəlməyəcəksən, Mahir başını bulayaraq dedi və dönüb yenidən yoluna davam etdi. Evinizə qayıt. Əzizlərin səni gözləyirlər. Az qalda hüngürtü çəkib bağlasın. Axı sən məni burada qoyub hara gedirsən? Onun yanına, o çağırır məni. Kim? Kim çağırır? Hər içə dünyanın sahibi. Onun nə demək istədiyini anlayanda keçirdiyi sarsıntılan bədəni titrəməyə başladı. Hətta diri tutulmuşdu. Nəsə demək istəsə də bacarmırdı. Bu yandan da sol ayağı yaman incidirdi onu. Sağ dizini yerə atdı, bütün gücünü toplayıb çağırmaq istədi və nəhayət səsi çıxdı. Mahir, məni qoyub getmə. Axı biz həmişə bir olmuşuq. Narahat olma, Elturan. Biz səni ilə nə zamansa yenidən görüşəcəyik cənnətdə. Cənnətdə? Hə, mən cənnətə gedirəm. Mahir, sənə qurban olub, nə olar? Gözdə mən də gəlim. Səndən ayrılmaq istəmirəm. Sən mənimlə qala bilməzsən. Axı niyə? Çünki sən şəhid olmamısan. Sən şəhidsən? Hə, mən şəhidəm ölmüsən, görürsən, görməmişəm. Şəhidlər ölmürlər. Onda mən də şəhid olub yanına gələcəm. Şəhid olsan gələrsən, amma sən qazısən. Çalış həyatda qal və hər kəsə bizim qəhrəmanlığımızdan danış. Qoy məni xatırlayıb qəbrimin üstünə gəlsinlər. Səninlə isə canlı olaraq qürur duysunlar. Qoy insanlar məni göstərəcəkləri qayağın da sənə göstərsinlər. Sənə bir də ailəmə. Deməli mən qazıyəm. Altı gözünə görüb mənim dostunun səsi çox uzaqlarda əks sədə verdi. Hə, sən, sən, sən qazısən, qazısən, qazısən. Bu sürrə səsdən dik sinib aylanda özünü çarpayıda uzanmış halda gördü. Otaqda ondan başqa ağsaflı kişi ilə gəz bir qız da vardı. Hər ikisi ağ xaladda idilər. Yəqin kişi həkim idi, qız isə tibb bacısı. Allaha şükür ayıldın oğlum. Ki məmnunluqla dilləndi. O məni qoyub getdi. Eltrun əzab lazarıdı. Həkimlə tibb bacısı təsvisçisi ilə baxışdılar. Dəyəsən onun keçərməsinə üzülmüşdülər. Kim ayıbala? Kim getdi? Həkim soruşdu. M Mahir. M Mahir kimdir? Eltrun yerində diçəlməyə çalışdı. M Mən döyüşə getməliyəm. Həkim başını yırğaladı. Sakit ol. Daha sənin döyüşə getməyinə ehtiyac yoxdur. Mən hardayam? Mənə nə olub? Bunu deyib öz əllərinə baxdı. Sol qolu tənziflə sarınsa da əlləri yerində idi. Əlini üzünə aparanda başının sarğı altında olduğunu anladı. Üstündəki nazik ədiyələ gözü sataşanda nə hiss etdisə, cədd onu qaldırdı və bu an aldığı ağır zərbədən elə yanığılı səslə indirdədi ki, tipbacısı özünü saxlaya bilməyib pönkürdü. Sol ayağı dizdən bir qarış yuxarıya kimi yox idi. Həkim boğazını arıltmaq üçün əsğürü izahat verdi. Oğlum, sən Bakıda xospitaldasan. Döyüş bölgəsindən helikopterlə gətiriləndə vəziyyətin çox ağır idi. Səni çətinliklə həyatda saxlaya bildik. Ağır kəlləbəyin travması almışsan. Mina qərbəsi sol ayağını dizdən qırmışdı. Qanqren başladığı üçün amputasiya etməli olduq. Ona da deyim ki, kimliyim barədə məlumatımız olmadığına görə yaxınlarına xəbər verə bilməmişik. Həmin gün Bakıya çox yaralı gətirilmişdi. Elturan başa gələn dəhşətli hadisəni indi xatırlamağa başladı. 2 doz cəxfiyata gətirdilər. Meşə cığırına girəndə o qabaqda idi. Birdən Mahir onu arxadan tutub saxlayaraq qarşısında mina var dedi. Bəs sonra nə oldu? Hə, o bir budaq sındırıb nişan üçün cığırə basırdı və geri qayıdaraq digər cığırə düşdülər. Bu dəfə öndə Mahir gedirdi. Və birdən o dəhşətli partlayış baş verdi. Bunu xatırlayanda yatağında çırpınaraq bütün gücüylə "Mahir!" deyə çağırdı. Onun çarpaydan yıxılacağını görən həkimlə tibb bacısı cəld irəli atıldılar. Həkim çiyinlərindən tutub saxladı, tibb bacısı qolunu sakitləşdiriciyə vurdu. Bir az sonra bədəni süzləşməyə başladı, indi daha çılğın hərəkətlər etmir, yalnız səssiz səssiz göz yaşı tökürdü onu görənə kim cinlərini buraxıb dikaldı və şəfqətli səslə oğlum niyə ağlayırsan axı dedi. Sənin mahir yoldaşın sağ-salamatdır. Yüngül yaralanıbmış. Müalicə edərək yenidən döyüşə göndəriblər. Eltron yanağını istatmış göz yaşlarını əli ilə sildi. Doğru deyirsiz, əlbəttə doğru deyirəm. Axı o minanı tapdadı? Yox, düzgün xatırlamırsan. Minanı səni tapdırmısan. Yəni Mahir sağdır. Bəli, sağdır. Həkim dedi və tez də mövzunu dəyişmək üçün soruşdu. Sənin dostundur? O mənim qardaşdan yaxındır. Eltron bunu kövrək səslə dedi. Bir məhəllədə böyümüşük. Lap yaxşı. Burdan çıxandan sonra görüşərsiz. Eltron özünün yarımçıq ayağına işarə edərək ürək ağrısını diləndirdi. Bəs mən belə necə olacağam? Mühafizə kimi nə işləyirdin? Şirkətdə menecer. Evlisən? Hmm, nişanlıyam. Hmm. Özünüzmü? Səni 1 həftəyə evə buraxacam. Müalicəni evdə davam edəcək. Sonra səni Şağan Reabilitasiya Mərkəzinə göndərəcəklər. Yaxşı müalicə alsan və əzizlərinin sevgisi əhədəsində olsan, beyin travması sağalar, çəkələmədən qurtularsan. Ayağın üçün də yəqin dövlət özü protez təşkil edəcək. Yəni istəsən şirkətdəki işinə qayıda bilərsən. Bir sözlə hər şey yaxşı olacaq. Unutma, sən bizim qazimizsən, gözümüzün işığısən. Orada vəziyyət necədir? Allah'a çox şükür, yaxşıdır. Döüşlər artıq Şuşada gedir. Məni Şuşanı görmək istəyirəm. Heç olmamışam orada. İnşallah, müharibədən sonra gedib görərsən və istədiyin qədər qəzarsan. Bədəninə yerdilmiş dərman öz təsirini göstərəndə üzünə xəfif bir təbəssüm gəldi oğulub böyüdüyü, uşaqlıq illərini Mahirlə bir keçirdiyi məhəllələri xatırlayırdı. Ordan çıxdığı ayarım ay olmazdı, amma Aysun üçün, anası, qardaşı, bacısı üçün yaman darıxmışdı. Əslində yalnız onlar üçün yox, məhəllənin bütün sakinləri üçün. 1-ci fəsil. Kiçik məhəllənin sakinləri. Bir küçə bu məhəlləni ortadan iki yer ayırırdı. Küçənin bir tərəfini başdan başa Atabalanın villası tutmuşdu. Digər tərəfdə isə iki yanaşı həyət vardı və hər həyətdə dörd ailə yaşayırdı. Eltran birinci həyətdə olurdu, Mahir ikincidə. Məhəlləni ikiyə bölən küçəyə həmişə köhnə həyətlərdən ucuz yağda bişmiş xörəklərin, villadan isə manqalda çəkilən kebabın qoxusu yayılırdı. Eltran öz həyətlərindən gələn qoxuya alışmışdı, amma həmin qoxu ilə kebab qoxusunun küçəyə yayılmış qarışığına alışa bilmirdi. Ona elə gəlirdi ki, bu qoxu həyətlərindəki qoxudan daha ürəkbulancdıcıdır. Köhnə həyətlərin quruluşu eynidir. Hər birində ikilisi zırzəmli və taxta pilləkənli, ikisi alçaq bir mərtəbəli olmaqla 4 ev vardı. Zırzəmli evlər həyətə daxil olan adamın sol tərəfində qalır, bir mərtəbəli evlərin isə qapıları bir baş həyət qapısına baxırdı. Hər iki həyətdə sağda zırzəmli evlərlə üzbəüz tualet, hamam yerləşirdi. Birinci həyətdə qapının sağında hamamla yanaşı zeytun, ikinci həyətdə isə elə həmin yerdə tutağacı vardı. Birinci həyətdə daxil olan kimi solda birinci zirzəmli evdə Eltrunger, onun bitişik üçün ikinci zirzəmli evdə Əhməd Əyilmaz öz ailəsi ilə yaşayırdılar. Həyətin baş tərəfində iki alçaq bir mərtəbəli evdən soldaçında Yağsa müəllimin ailəsi, sağdaçında Zaro olurdu. İkinci həyətdəki iki zirzəmli evin birincisində məhəllə marketinin sahibi Şahvələddin, o birində taksi sürücüsü İxtiyar kişinin ailəsi yaşayırdı. Mahicil həyat qapısı ilə üzbəüz iki mərtəbəli evin soldan birincisində olurdular. Onların evinə bitişik evdə isə saqqallı bir kişi arvadə ilə kirayədə qalırdı. Nəhayət, məhəllənin sahibi Atabala Ağaxanov, yüksək vəzifədə işləyən bu hecəmon adam Öst təm taraqlı villasında həyat yoldaşı Sayeba xanım, nazirlikdə yeni işə başlamış böyük oğlu Əşraf, gəlini Sima, restoran sahibi olan ikinci oğlu Nurlan, Ərköyün qızı Röyya və bir də iti ilə yaşayırdı. İndi isə yenidən birinci həyətə qayıdaq və məhəllənin adlarını çəkdiyimiz sakinlərlə daha yaxından tanış olaq. Eltranın atası Niyaz əslən Sabirabaddan idi. Gəncliyində Bakiyə işləməyə gəlmiş, zavotda Göyçaylı Ələkrəm ilə tanış olub dostlaşmışdı. Bütün dərtdərləri, sərləri bir imiş. Niyaz axır zəhmət bahasına qazandığı pulla həmin bu evi, alan kimi kirayədə qaldıqları mənzildən çıxaraq dostunun da yanına gətiribmiş. Bir il sonra qonşu həyətdəki iki otaqlı evin satıldığını görən Ələkrəm onu almış. Beləliklə dostluqdan əlavə məhəllə qonşusu da olmuşdular. Niyaz zavotda Gəncədən gəlmiş Mehbari adlı qızla tanış olur. Ata-anası avtomobil qəzasında ölmüş, Mehbari işləyib öz başını saxlamaq üçün Bakıya gəlibmiş. Elə həmin vaxtlar Ələkrəm də kollecdə oxuyan Qumru ilə görüşürmüş. İki yaxın dostun toyları eyni ildə olur. Əvvəl Niyazın oğlu Eltran doğulur. Bir ay keçməmiş Ələkrəmin oğlu Mahir Elturandan 3 il sonra Xəyyam doğulur, daha 4 il sonra Ülvi, daha 2 il sonra isə üç qardaşın tək bacısı Nəzrin. Arvadını işləməyə qoymayan Yaz özü çalışıb, çalbalayıb ailəsini bir də hər də dolandırırdı. O qazanıb gətirir, Mehbərə isə hər qəpiyə qənaət edərək 5 nəfərlik ailəni ac qalmağa qoymurdu. Həyatlarından narazıd edilər, şükr etməyi bacarırdılar. Elturan məktəbdə ən əlaçı idi. Müəllimləri onun istedad və çalışqanlığını tərifləyirdilər. Ən çox da Yaşaf müəllim. Bu nurlu insan onun parlaq bir gələcəyi olacağını həyatda dəfələrlə valideynlərinə bildirmişdi. Öltrondan nümunə götürən qardaşı ilə bacısı da kitablara sarılmışdılar. Hər axşam evə yoruğun arığın qayıdan niyaz uşaqlarının bu halını görüb kədərlə gülümsəyir, deyirdi ki, mən oxuya bilmədim. Heç olmasa siz oxuyub bir yana çıxın. Hə O günə kimi hər şey yaxşı idi. 2015-ci ilin o uğursuz oktyabr gününə kimi onda Eltranla Mahir universitetdə oxuyurdular. Xəyyam isə orta məktəbin son sinifini keçmişdi. Atası işdə idi. Eltran universitetdən bir az var qayıtmışdı. Ülvi ilə Nəzrin sabahkı dərslərini hazırlayırdılar. Xəyyam görünmürdü. Anası dedi ki, gündüz müəllim yanına hazırlığa gedəndir. Hələ gəlməyib. Eltrun yeməni yeyəndən sonra açıq pəncərənin qarşısına gedərək həyətə baxdı. Qısa donda olan Zara dalını qaşıya-qaşıya tualetin qarşısında oyan-buyan ağaclışırdı. Dərhal geri çəkilib Ülvi cinin yanına getdi. Sonra həyətdən səs eşidib yenə pəncərəyə yanaşdı. Zara əli ilə tualetin qapısını döyəzdəyərək uzadan deyirdi. Ay balam, hər kimsənsə çıx görək də, yatmısan yoxsa kitab oxuyursan? Eltran düşündü ki, atası işdədir. Xəyyəmələ gəlməyib. Anası ilə o biri uşaqlar evdədirlər. Deməli, tualetdəki adam hər kimdirsə, Əhmədyə Yaşəb müəllim Gildən olmalıdır. Yanaldığını çox tez anladı. Həyat qapısı açıldı və Əhməd əyirməz səri girib, balaca gözləri ilə həyətin künc buzağına diqqət yetirərək evinə də ora atdımladı. Tualetin qarşısında Zara'dan nə baş verdiyini soruşanda, qadın ona şikayətləndi. Kimdirsə neçə saatdır girib oturub, çıxmaq bilmir. Bir düşünmək böyük həyatda ondan başqaları da var. Əhməd arvadını səs deyəndə oğlu Zarik pəncərədən cavab verdi və sözündən məlum oldu ki, tualetdəki onlardan deyil. Bu zaman yəni müəllimin qızı Türkan həyata çıxdı. Ondan içəridə kimin ola biləcəyini soruşdular. Qız siniklərini çəkib başını yırğaladı. Belə olanda təşvishə düşmüş Eltrancət həyata enib tualetin qapısını bək-bək döyməyə başladı. Səssəmər yox idi. Qərara gəldilər ki, qapını sındırsınlar. Bunu öz boynuna götürən Eltran içəridə gördüyü mənzərədən dəhşətə gəlib, Xəyyam deyə çağırdı. Tualetdə yıxılıb qalmış qardaşının üzünün rəngi ağaq paq idi. Bədəni isə artıq soyumuşdu. Döşəmədə içi boşalmış bir şpris gözə dəyirdi. Sonra məlum oldu ki, Xəyyam burada 2 dəfə deyib damarına peroyon qəbul edib və anındaca keçinib. Eltrun son vaxtlar birnəci dəfə qardaşını qonşu həyətdəki Fəridlə şübhəli söhbət edən görmüşdü və axırıncı dəfə ona demişdi ki, Fariqdan uzaq o, uzaqdur. Birincisi o səndən 5 yaş böyükdür, ikincisi də heç normal birisi deyil. Əhmədun oğlu Zarik də Fəridlə yaman yaxını idi. Eltrun qardaşına heroini Fəridin verdiyini ondan öyrəndi. O da bu zəhər marı satmaq üçün atabalanın oğlu Nurlandan alırmış. Ferdə heç nə sübut edə bilmirdilər və Xəyyamın qanı eləcə də batım getdi. Eltran Fəridi əvvəldən sevmirdi. Bu işdən sonra isə ona nifrəti yarandı. Oğlunun ölümündən stress keçirən Niyazın böyrəklərində problem yaranmışdı. Eyni zamanda içkidən də əl çəkmirdi. O günlərin birində Niyaz ayaqlarının altında ölüm içmə Özün bilirsən ki, içki sənin düşmənindir, deyən arvadına belə cavab verdi. Bu zamanada özünü arsızlığa qoya bilməyənlər ya dəli olub dərxanağa düşməlidir, ya infart olub ölməlidir, ya da özünə asmalıdır. Bunların birinin olmasını istəmirsənsə, ya gərək nəhşə çəkəsən, ya bahalı əsəb dərmanı qəbul edəsən, ya da araq içəsən. Nə eləyim? Mən bədbəxt araq içirəm. Çünki ən ucuzu bu zəhrimardır. İtçi onu 2 ilə yorğan döşəyə saldı. Böyrəkləri işləmədiyi üçün qazandığı pul dializə gedirdi. Qərara gəldilər ki, bunun sonu yaxşı olmayacaq. Kiçiyə böyrək köçürülməlidir. Eltron öz böyrəyini verməyə razılaşmışdı, amma əməliyyat üçün küllü miqdarda pul tələb olunurdu. Ələkram özünü o da közə vurub dostu üçün əlindən gələni edirdi, amma onun ailəsinin boğazından kəsib verdiyi pulla bir şey etmək olmazdı. Niyaz evi satmalı oldu. Bundan xəbər tutan atabala dərhal onun başı üstünü kəsdirib evi dəyərindən xeyir ucuz qiymətə aldı. Sənədlərə qol çəktdirdi. "Əlimdə nağd yoxumdur" deyərək pulu gizlətdirdi. Həyatdan əlini üzən xəyyamdan sonra yaşamaq istəməyən Niyaz, nə imkan tapdıqca gizincə içki içdirirdi. Özünə elə halı salmışdı ki, atabala evin pulunu ödəyəndə əməliyyata girməyə qovvəsi yox idi. Bir həftənin içində Xəyyam deyə-deyə ölüb getdi. Həm onu içkiyə öhdəçiliyinin öldürdüyünü dedi, amma kimsə demədi ki, bu bədbaq dərtdən içildi və dolayısıyla ona elə dərdlər öldürdü. Mehbari evin pulundan əlində qalanı qənaətlə xərcləyərək ailəni 2 ilə yaxın güczdə dolandıra bildi. Sonra çaresiz qalıb bir kafedə qabıyan işinə düzəldi. Bu eltranın qüruruna toxunurdu. Anasına yalvarırdı ki, işdən çıxsın. Özü universitetə buraxıb fəhlə işləməklə evi dolandırar. Amma anası buna qəti etraz etdi. Dedi ki, bundan sonra bizim gələcəyimiz sənin təsirinə bağlıdır. Sən diplomunu alıb yaxşı bir işə şey düzələndə mən kafedən çıxacağam. İndi isə bütün gücünü dərslərinə ver. Unutma ki, Ülvünün də, nəzrinin də tək ümidi sensən. Beləcə 4 nəfərlik ailə Mehbarənin kafədən aldığı cüzi maaş və hər gün ordan gətirdiyi yemək qalıqlarının hesabına dolanmağa məcbur oldu. Dəyimiz kimi Eltrongrin evinə bir tişik ikinci ev Əhməd Əyirməz idi. Bu tipin özünə Əyirməz təxəllüsü götürməsi Eltrona çatmırdı. Çünki mənfəəti üçün ixtiyar sahiblərinə, hətta işi düşəndə zaran özünə də əyilirdi. Əyilməkdən belə donqarlaşmışdı. Əyri burnu, sıçan gözləri kimi xırda gözləri vardı. Şişman arvadından fərqli olaraq yaman arıq idi. Sanki öz yemək payını da Paqizəyə yedizdirirdi. Bəzən sözündən belə çıxırdı ki, kök arvad saxlaması ilə fəxr edir. Cağ şeir yazırdı, cağ hekayə, cağ esse filan. Ölkədə ayrı-ayrə əhəmiyyətsiz təşkilatların verdiyi əhəmiyyətsiz adların hamısını almışdı. Özünü az qala böyük mütəffəkkir sayırdı. Yoxsa müəllim bir dəfə onun barəsində demişdi ki, bu şöhretparaz adamçığazın yığıb topladığı fəxrə adlar hava ilə öfürülüb şişirdirmiş şara bənzəyir. Ölən kimi şar partlayıb heçə dönəcək və Əhməddən geriyə heç nə qalmayacaq. Sonra da başını təəssüflə bulayıb əlavə etmişdi ki, gərək insan nə qədər axmaq olsun ki, bunu anlamasın. Əhmədin indiyə kimi 40-dan çox kitabı çapdan çıxmışdı. Ya bunu hər yerdə fəxrlə gözə xoxurdu. Amma bilənlər yaxşı bilirdiki, bu kitabların tiraşı 200-ü keçməyib. Onları da Əhmədin özü və nəşrət redaktorundan başqa sona kim oxuyanı olmayıb. Qaldı kitabların məzmununa, elə birinin adını çəkmək kifayət idi ki, Əhmədin repertuarı məlum olsun. Bu Atabala müəllimin böyük şəxsiyyəti kitabı idi. Yoxsa müəllimin deməyinə görə, Əhməd bu kitabın 3-ün sırasına aparıb şaxsan Atabalaya verməklə Ondan 3000 manat bəxşiş ala bilmişdi. Hələ Zarrayəyə həsr olunmuş İlahi Səsin möcüzəsi kitabından heç tanışmağa dəyməzdi. Arvadı Pacizə əvvəl məktəbdə müəllim işləyirdi. 5-ci sinifdə Eltranın, Mahirin və İxtyarın oğlu Rəşadın oxuduğu sinifə də dərs vermişdi. Uşaqları gözüm çıxdiyəsə alaraq pul tələb etdiyinə görə müəllimlikdən uzaqlaşdırdılar və sonradan baxıcılıq etməyə başladı. Deyirdi ki, guya ona vergi verilib. Bazanda deyirdi ki, baxıcı deyil, ekstra sensordur. İşin ən gülməli və ya ən ağlamalı tərəfi də bu idi ki, şəhərin müxtəlif yerlərindən öz gələcəklərini görmək, kimləri isə birləşdirmək, kimləri isə ayırmaq kimi sarsaq işlər üçün yanına gələnlər olurdu. Bir dəfə bu Pakizə üzünü eltron görün pəncərəsinə tutub narazılıqla dedi ki, ay mehbara, bu nədir? Xoreyi nəcür yağla bişirirsən ki, iranc qoxusu bütün həyəti bürür. Kafedən işlənmiş yağı gətirib iyini verirsən bizə. Boğulur axı. Anası yaman pis olmuşdu onda. Çıxıb Paikisinə cavabını verdi. Dedi ki, nə eləyim ay Paikizə? Bizim evə sizinki kimi haram pul gəlmir ki, gedim marketdən keyfətli yağ alım. Bu qancıcıq da cavabında nədəsə yaxşıdır. Dedi, "Ərim də, mən də pulu halaq zəhmətimizlə qazanırıq. Sən inkifedən yemək dördüncüsü tört oğurlayıb gətirmiriksən." Haqsız sözlərdən odlanmış anası yenə yəni nəsə dey deyəcəkdir ki, Elturan gedib qolundan tutaraq içəri çəkdi. Mehbərə əsl sözünü Pakistanın üzünə yox, otağın içində arxasınca demək məcburiyyətində qaldı. İftitəyə bax, görmənə nə deyir? Baxaca olub mənim üçün. Cəmaatın gələcəyindən, evində, ailəsində olan gizli şeylərdən xəbər verir guya. Ancaq burdan bura əri oğraşın gecələr oğru pişik kimi gizincə Zaranın evinə getməsinə xəbəri yoxdur. Sənə verici verdi psə birinci öz evinin içində gördə gör fəxrlə oğlum dediyin oğul çığazın nə yuvanın quşu olduğunu gör. Qızının zarda necə qəhbəlik dərsi aldığını gör. Sirrinizi qəbir örtsün sizin əxlaqsız köpək uşağı. Əhmədin gecələr zaranın yanına getməsindən Eltranın xəbəri yox idi. Anasının belə şeyləri hardan və necə öyrəndiyi onu təəccübləndirmişdi. Marağdır ki, məhəllədə kimin necə insan olmasından asılı olmayaraq, hamı bir-biri ilə yola gedə bilərdi. Elə Mehbarı da bir gün sonra həmin söhbəti unudub Paqizə ilə salamlaşdı, qonşuluqlarını davam etdirdilər. Hə, anasının Zariq barədə dediyi ey hamlı sözdə həqiqət vardı. Eltrandan 2 yaş kiçik bu göyçək oğlanı var denləri, hansı yol olsa hərbi xidmətdən yayındırmışdılar. Orta məktəbi bitirən kimi Atabala ona öz şəxsi obyektlərinin birində iş vermişdi. Bu işin mahiyyəti nədən ibarət idi, heç kəs bilmirdi. Amma çox bilmiş Rəşad deyirdi ki, əslində Zariq Atabalanın gizli məhruqəsidir. Bu inandırıcı idi, çünki Zariq özünü oğlandan çox qız kimi aparırdı. Dırnaqlarını və saçını uzadır, sırğa taxır, ayınə daşa alva gənlərək ətli budlarını nümayiş etdirirdi. Amma kimsə onu aşkar qılmırdı. Varlığına alışmışdılar. Düşünürdülər ki, məhəllədə yaxşı, pis, hər cür adam varsa, bu da belədir və necə olduğunu özü bilər. Bir də valideynləri. Əhmədin Zarifdən 2 yaş kiçik Esmirə adlı qızı vardı. Eltran bilmirdi ki, anasının bu modabaz qız barədə dedikləri nə dərəcədə doğrudur. Amma bir şey vardı ki, Esmirə həqiqətən zarə ilə mərhəmân idi. Bəzən ikisi birlikdə şəhərdə çıxırdılar. Bir dəfə universitetdən qayğanda qızın həyətdəki köhnə divanda Zara ilə oturub tumçıtdadığını gördü. Heç s demədən pilləkənlə evə qalxdı və bu zaman açıq pəncərədən onların danışığını eşitdi. Esmera Zara edədi ki, "Eltrondan xoş gəlir. Ona düzəltsin." Zara isə cavabında, "Ay qız nə danışırsan? Düzəldə bilsəm elə özümə düzəldərəm də," deyərək qəhqəhə çəkdi. Eltran həmişə Esmiran'ı görməzdən gəlir. Qonşu qızına başqa gözlə baxmağı ağlının ucundan belə keçirmirdi. Əlbəttə ki, tək qonşunun qızına yox, ümumiyyətlə heç bir qıza. 12 yaşında olanda elə bir qəlalət eləmişdi, ancaq onda Əcla Fərid onu yoldan çıxartmışdı. Və o günkü ləyaqətsiz hərəkətindən hələ də vicdan əzabı çək çəkirdi. Eltran əmin idi ki, bir daha başqasının qız gəlinə pis nəzərlə baxmayacaq. Həyətin baş tərəfində soldakı bir mərtəbəli evdə Eltranın sevimli tarix müəllimi öz ailəsi ilə kirayədə qalırdı. Yaşar müəllim əslən Şuşadan idi. Arvadı Nuşaba Zəngiləndən. Hər ikisi tarix fakültəsinin eyni qrupunda təhsil almış, elə orada bir-birlərini sevib evlənmişdilər. Nuşaba müəllimə sonradan reumatoid artrit xəstəliyinə düşər olub yatağa düşdü. İşindən bir dəfəlik ayrıldı. Yəhsə müəllim 4 nəfərlik ailəsini öz müəllimlik maaşı ilə güclə dolandırırdı. Nişabə müəllimə yatağa düşəndə qızı Türkan 7-ci sinifdə idi. Erturan isə 11-ci. Qız o gündən dərsə getmədi. Atası ilə 9-cu da oxuyan qardaşı məktəmdə olurdular. O isə evdə qalıb anasına qulluq edirdi. Yəhsə müəllim cinin yan qonşusu Zara idi. Ata balanın kirayətəsi olsa da, deyilənə görə kişi ondan kirayə almırdı. Niyə də alaydı. Zahar onun məclislərində qonaqlarını ağırlandırmaqla evin haqqını ödəmiş sayılırdı. Atabalanın oğlu Nurlanın restoranında müğənnilik edirdi. Tərifə layiq bir səsi olmasa da, hər dənə Atabalanın köməyi ilə televizya verilişlərinə çıxır və orada El Turan'ın zəhləsi getdiyi adam oxşamaz aparıcı oğlan onu tamaşaçılara istedadlı sənətçi kimi təqdim edirdi. Zaharın Instagramdakı gizli Fulla görüşürəm səhifəsini Eltrona Rəşad göstərmişdi. Ona isə Fərid təqintdirmiş. Qadın bu səhifədə özünün müxtəlif təhrikətici pozalarda yaradılmaq fotolarını paylaşırdı. Bu fotolarda Zara'nın ən ayıb yeri təbii ki görünmürdü. Eltron isə onu bir dəfə canlı görmüşdü. Onda universitetin birinci kursunu bitirmişdi. Yayın isti günlərində biri idi. Evim bürcüsünə dözə bilməyən Erturan həyata enib öz pəncərlərinin altında hamamla üzbüz sınıq salxaq divanda otururdu. Həmin vaxt o, evlərinin kölgəsi düşürdü. Həyatda başqa kimsə yox idi. Ümumi sakitliyi isə Zaran evinin açıq qapısından gələn inilti və ev sahibəsinin kəsik-kəsik acıqlı səsləri pozurdu. Deyəsən qadın, yenə yəni qoca xəstə anasını döyürdü. Zara bir il əvvəl rayondan köçüb yanına gəlmiş anasına qarşı heç bir əxlaqa sığmayan amansız rəftar edirdi. Demək olar ki, onu hər gün döyüb söyür, ən dəhşətlisi isə bəzən onun gözü qarşısında evə kişi gətirirdi. Anasına belə əzab verməsinin səbəbi məhəllədə kimsə aydın değildi və sir olaraq qalırdı. Onun anası ilə rəftarına bir neçə dəfə yazar müəllim Eltronun anası və özü hətta bir dəfə Paçizə irad tutmuşdular. Amazar onların sözünü ağzında qoyub demişdi ki, bunun sizə daxil yoxdur. Ana mənimdir, özüm bilərəm. Ona cəza verirəmsə, deməli bunun bir səbəbi var. Deməli, Allah özü belə məsləhət bilir. Gedin, öz dərdinizi çəkin. Hə, Eltran həyətdəki divanda oturmuşdu. Annə nazik parçadan qısa don geyinmiş. Sonra açıq qapıda göründü və elə oradan, onun son vaxtlar həmişə etdiyi kimi, müştəri gözü ilə süzüb gülümsəndi. Nədir Eliş, hamamın çəşinini çəkirsən? Yox, eltron həvəssiz məzləndir. Ev yaman bülküdür, ona görə çıxdım. Necə olmasa burada azıcık hava var. Hə, düz deyirsən. Dəhşət idi. Dəhşət isti var bu gün. İçəridə sərin ki şişləyir, amma xeyri yoxdur. İnan ki boğuluram, Zara bunu deyib birdən güldü. Təsəvvür edirsən, heç altdan tumuş da geyinməmişəm. Eltron eşitdiyi sözdən diksindi. Zaranın simasında isə indiyə kimi heç vaxt sezmədiyi utanma əlaməti vardı sanki. Yanaqları yüngücə alınmışdı. Yadına gəlsə müəllimin nə vaxtsa dediyi bir söz düşdü. O demişdi ki, bütün qadınlarda az ya çox dərəcədə həyə var. Kimisində bu bütün varlığına hopub, davranışlarını idarə edir, kimisində isə dərinin qatlarına çəkilərək görünməz olub və yalnız nadir hallarda gizləndiyi yerdən sızıntı verərək özünü göstərir. Niyə elə baxırsan, inanmırsan? Qadın bunu deyib qısa nazik donun ətəyini ön tərəfdən göbəyinə kimi qaldırdı və 2 saniyə eləcə saxlayaraq yerinə aşağı saldı. Əynində həqiqətən dondan başqa heç nə yox idi. Eltranın canlı olaraq yaxından belə bir şey görməsi bütün həyatında ikinci dəfə idi. Həyəcanla ətrafa boylandı. Başını qaldırıb evlərinin açıq pəncerasına baxdı. İncə gördüyünü başqa heç kimin görmədiyinə əmin olanda azacıq rahatlandı və qəfil divandan qalxıb "Allah səni biabr eləsin" deyərək evlərinə çıxdı. Zara'nın səhifəsindəki elanlardan məlum olurdu ki, əvvəllər müştəriləri ilə görüşə baha qiymətə gedirmiş yaşlandıqca bu qiymət yavaş-yavaş aşağı düşüb. Bir dəfə Rəşad El-Turanla bu barədə danışanda zarafatla dedi ki, ölkədə bütün malların qiymətinin qalxdığı halda zərafcının qiyməti düşür. Yəni buna da şükür. Neçə ilsə sonra yazığı yasəm müəllimin ailəsi elə bu pozğun qadının ucbatından çıxıb getdi. Bəli. Soyuq bir yanvar axşamı Atabala onu evdən çıxardı və təxminən ay yarım sonra oranı Ağcaqəbədi rayonunun hansısa kəndindən gəlmiş Məryəm adlı hicablı bir qıza kirayəyə verdi. Qız buraya anası ilə gəlmişdi. Bir neçə gün sonra anası onu tək qoyub kəndlərinə qayitdi. Məryəm olduqca gözəl idi. Eltron onu ilk dəfə görəndə ağlında nədənsə günəş tutulması gəldi. Bu təbiət hadisəsində qara buludlar günəşin ətrafını necə qapayırdısa, Qara rəngli hicabda Məryəmin günəş kimi işıq saçan simasının yan görünüşünü eləcə qapayırdı, amma o həmin vaxtlar artıq qəlbini Ayşına vermişdi və həyatə yeni gəlmiş bu qıza yalnız bacısı kimi baxa bilərdi. Şahvəlat və İхtiyar ikinci həyatdakı zirzəmi dli evlərin üst mərtəbəsində olurdular. Şahvəlat qapısı küçəyə açılan kiçik ərzaq dükanını işlədirdi. İхtiyar isə taksi sürücüsü idi. Hər gün Şugulu markalı köhnə taksinə qonşu məhəllənin içsində saxlayıb müştəri gözləyirdi. Şahvələdin arvadı familə arıq qadın idi. İхtiyarın arvadı isə tam əksi, boylu-buxumlu, ətlə ändamlı, naxidəyə baxan hər kəs darhal bilərdi ki, cavanlıqda gözəl fiqurası olub. Əslında ilə indi də gözəl sayılabilərdi. Nə qədər ətlə olsa da, qarın hissəsi yastı idi. Bədəni boşalıb qırtlaşmamışdı. Yerişi də 30 yaşlarında ədalı gəlinlərin yerişindən fərqlənmirdi. Şahfəlat istəyirdi ki, məhəllə sakinləri ərzağı yalnız ondan alsınlar. Çox vaxt dükanının qarşısında dayanıb küçəyə göz qoyurdu. Kimsə məhəllədən bir qədər aralda yerləşən supermarketdən ərzaq alıb qaydanda əlindəki torbaları elə diqqətlə nəzərlərlə süzürdü ki, sanki gözlərindən şüa buraxıb içindəkləri bir-bir incələyəcəkdi. Və sonra o şəxsi günlərlə danışdırmaz, salamını belə can çəkəcək çəkə alardı. Məhəllədə hər kəsin fariq adlandırdığı oğlu Fəridi və qızı Dilarəni məktəbin rus bölməsinə qoymuşdu. Onun əqidəsinə görə uşaqları belə daha bilikli olacaqdılar. Bu fikrin yanlış olduğunu sübut etmək üçün heç uzağa getmək lazım gəlmirdi. Onun uşaqları ilə ən həyətdə yaşayan və Azərbaycan bölməsində təhsil alan mahir bütün fənlər üzrə özündən 2 yaş böyük Fəridlə də onun bacısına da dərs keçə bilərdi. Hələ Rəşadla Aysun da onun kimi ixtiyar kimi onların Azərbaycan bölməsinə qoymuşdu və hər ikisi Fəriddən yaxşı oxuyurdular. Amma sonra da Məhəmməd ixtiyar arvadı Nahidənin təəkküdlə kiçik qızı Günelə Rus bölməsinə yazdırdı. El Turanın fikrincə bu qız ədəbşi bazlıqda şahfələdin uşaqlarından heçsə geri qalmırdı. Fərid özər universitetlərinin birinə qəbul olundandan sonra çox vaxt məhəllə sakinləri ilə də rusca danışırdı və aydın görünürdü ki, bu dildə danışmağı ilə fəxr edib qürurlanır. Belələri barədə yasəb müəllimin maraqlı fikri vardı. Bu naadanlar anlamırlar ki, hər xalqın öz dili olduğu kimi rus dili də bir xalqın danışıq dilidir və o халqın alimi, yazarı, məmuru ilə yanaşı, çöldə donuz oturan sivilizasiyadan uzaq yerlərdə yaşayıb, dünyadan bir xəbər olan və ya ən yaşlı qəbir küçələrdə yatan insanlar da eynən bu dildə danışırlar. Elturan Fəridi əslə sevmirdi və bunun ciddi səbəbi vardı. Həmin vaxt o 12, Fərid isə 14 yaşında idilər. Bir gün Elturan onların həyatında olanda oğlan qolundan tutub hamamon yan tərəfindəki tut ağacının altına çəkdi. Bura bax, Eliş Nahidə xalanı görmək istəyirsən. Eltran onun səsindəki sitrəşdən söhbətin xoşa gəlməz məzmununda olacağını hiss etsə də, bir şey anlamamışdı. Necə yəni, dedi. Nahidə xalanı hər gün görürəm də. Rəşadın anası həmin vaxt həyətdəki krantın ucuna şlanq taxıb döşəməyə sərdiyi xalçanı yuyur, qızı Ayşun ona yardım edirdi. Ocaq demirəm ki, Fərid biz biz qımışdı. Yəni onu lüt görmək istəyirsən, Elə şey olar? Mən onu necə rüt görə bilərəm? Farik başı ilə yanında dayandıqları tut ağacını və hamamın ağacı tərəf baxan kiçik pəncərəsini göstərdi. Axşam vaxtı ot çımanda sənə xəbər verərəm. Gəlib ağaca çıxarsan, oradan hamamın içi yaxşıca görünür. Amma bu başdan deyim ki, bunun üçün mənə 1 manat verəcəksən. Eltran dönüb Nahidə arvadə baxaraq, "Yox, istəmirəm," dedi. "Mal sənə, atam canı." Fərid rişxətlə diləndi. Qıs kimi utancaqsan. Görünə bomba fiqurası var. İstəmirsən, baxıb kayfalasan? Yox, istəmirəm, ayıbdır. Nəyə ayıbdır? Rəşadın anasıdır o. Eltran bunu deyib tez də əlavə etdi. Həm də sizin ən yaxın qonşunuzdur axı. Gitsən nə olsun? Yox, istəmirəm. Belə olanda Fərid ani fikrə gedib yeni təklif irəli sürdü. Onda 2 manat ver, Aysunu göstərim sənə. Eltran Dix indi bu tünd çarışın saçlı qızın şən, qıvraq və sərbəst davranışından xoşa gəlirdi. Üzdən də çox qəşəng idi. Hə, nə deyirsən? Fərid cavab gözləyirdi. Nə bilim. Dəyiq bir söz dedi də: "Sən özün baxmısan onlara?" "Hə, baxmışam. Həm də dəhşət xoşuma gəliblər. Əsas da Aysun. Bidirəm ki, sən də baxsan ləzzət olacaqsan. Bəs qorxmursan səni ağacla görən, ağacda görən olar?" Görə bilməzlar. Axşam ağazın budaqları qaranlıqda olur. Mahirə də demisəm bunu? Yox, ona deyə bilmərəm axı. Bir təhər uşaqdır. Ancaq sənə deyirəm. Hə, razısa ya yox. Eltronu bir anlıq elə gəldi ki, əgər yenə etiraz edərsə, ona verilən böyük şansı itirəcək və razılaşdı. Yaxşı. Onda get 2 manatı hazırla. Nə va axşam qız çiməməyə girsə, gəlib səni çağıracağam. Ona verilən bufet pulundan yığıb saxladığı 3 manat pulu vardı. O söhbətdən sonra Fəridin nə zaman xəbər gələcəyini nigarançılıqla gözləməyə başladı. İnana bilmirdi ki, Ayusunu çılpaq görəcək. Bu ona möcüzə kimi gəlirdi. 2 gün sonra axşam saatlarında Fərid qapılarını döyüb onu həyətə çağırdı və arxasınca girməsini sirli bir şəkildə işarə etdi. Küçəyə çıxdılar. "Hə, 2 manatı ver bura görüm." Oğlan əlini ona uzatdı. El trampulu cibindən çıxarıb verdi. Birlikdə həyətə girəndə burada kimsə yox idi. Hamamın kiçik pəncerasından işıq gəlir, içərədən su şırıltısı eşidilirdi. Sandırman ağaca, mən aşağıda dayanacam, Fərid pıçılda ilə diləndi. Dırmanı budaqların arasında yerini rahatladı. Hamamın pəncerasına baxanda əynində uzun paltö göyənəyi olan nahidəni görüb dirxor oldu. Düşündü ki, Fərid onu aldadı. Bu zaman qadın yerini dəyişdi və Eltron onun başını sabunlamaqla olduğu qızın aydın görə bildi. Aysun anadan gəlmə lüt idi. Bütün bədənini həyatında ilk dəfə yaşadığı qəribə titrəmə südmüşdü. Bu nə soyuqdan titrəmək idi, nə də qorxudan, tamamilə yeni bir şey idi Eltron üçün. Belə neçə dəqiqə keçdiyindən xəbər olmadı. Birdən hiss etdi ki, halı yaxşı deyil və daha bu mənzərəyə baxa bilməyəcək. Keşdə olsa, yaxşı iş görmədiyini anlamışdı. Ehtiyatla aşağı endi. Nə oldu, görə bildin? Fərid astadancıldadır. Əli də onu kənara itələyib həyətlərinə qayitdi. İlk olaraq qapının sağındakı zeytun ağacına yaxınlaşıb aşağıdan yuxarı ona baxdı. Bu ağacın budaqları nazik idi. Kimisə dırmanıb oradan hamamın içinə baxması mümkün deyildi. Bundan bir qədər arxaylandışıb evə qaldı. Keçirdiyi vicdan əzabından bir dəfəridə olan qəza birdən o gecə səhərə kimi yata bilmədi. Bu əclafın gəlib zeytun ağacından onun anasına və bacısına və elə türkənə baxması fikri nə qədər beynindən qovmağa çalışsa da alınmırdı. Bir də bunu düşünürdü ki, bundan sonra nə Rəşadın, nə də Ayşənin üzünə baxa bilməyəcək. Səhərə yaxın qərarı gəldi ki, Fəriddən intiqam alacaq. Həmin gün bazar idi. Səhər yeməyindən sonra ömründə ilk və son dəfə oğurluq edərək atasının divardan asılmış pəncərənin cimindən 5 manat pul götürdü və evdən çıxıb qonşu həyətə yollandı. Fikrində qəti idi, ağrə edəcəyi təklifin qarşılığında Fərid ona əl qaldırsa, cavabını verəcəkdi. 2 ildir idmanla məşqin olurdu və inanırdı ki, özündən 2 yaş böyük olan bu oğlanı döyə bilər. Fərdi çağırıb küçəyə çıxartdı. Headcaps-dan bir qədər uzaqlaşdılar. Şahfəlät dükanından onları görə bilməsin. Qarşıdakı dalana dönüb Xəlvət yerə çatanda dayandılar. Hənə deyəcəksən də de, görək, Fərid hövsəlsizlik etdi. Elektron içindəki tərəddüdlə son qoyub cibindən 5 manat çıxartdı və ona onu oğlana uzadaraq qətiyyətlə al bunu. Bu dəfə mənə Dilarəni göstər dedi. Pulu sol əli ilə tutmuşdu ki, rəqibi onu vurmaq istəyəndə sağ əli ilə iç zərbəni öz endirsin. Amma gözlədiyi kimi olmadı. Bacısının adına eşidən Fərid bir anlıq özünü yetirsə də, susub cəh ona, cəh də əlindəki pula baxırdı. Nəhayət udqunaraq dilləndi. Sən nə danışırsan? Başın xara oldu? Odub zarafat edirsən? Yox, zarafat etmirəm. Bunu bir qədər arxalanlıqla dedi. Mənim daha çox dilərindən xoşum gəlir. Ona görə 5 manat verirəm ki, bu dəfə onu göstərəsən. Fərid bəlkə nəsə duyub qorxmuşdu, bəlkə də sadəcə tərəddüd edirdi. Bundan istifadə edən Elturan məbləği artırdı. "Yaxşı, 10 manat verərəm." Fərid yenə Səfçəyə getdi və pərt halda başını buladı. "Yox, ona olmaz. Ancaq arzusuna nə vaxt baxmaq istəsən, yenə təşkil edərəm." Bunu demişdi ki, Elturan onun sifətinə bütün gücü ilə bir yumruqla əştirib, alçağın bir alçaq deyərək oradan uzaqlaşdı. Evə qayıdandan sonra pulu yenidən atasının penzeyin cibinə qoydu. Fəriddən intiqamını aldığı üçün rahatlamışdı. Düşünürdük ki, əgər bacısını çılpaq göstərməsi üçün pulun qədərini artırsaydı, məsələn 40-50 manat təklif etsəydi, Fərid razılaşacaqdı. Amma o razılaşsa da, elektron dilərə əsla baxmazdı. Tək ona görə yox, yox, ümumiyyətlə heç kəsə. Arşun ilə bağlı keçirdiyi vicdan əzabı ona ömürlük bəs elmişdi. O əhvalattan sonra bir aydan çox qonşu həyətə getmədi. Mahirlə görüşmək istəyəndə onu öz həyətlərinə çağırırdı. Bir gün ixtiyar çi həyətdə fəhlə gətirib tut ağacını kəsstirdi və səbəbini soruşanlara dedi ki, meyvəsi döşəməyə tökülüb həyəti zibilləyir. Üstünə mirçək yığılır. Eltron düşündü ki, bəlkə də əsl səbəb bu deyil, bəlkə də ixtiyar kişi fərzdini ağaza çıxıb hamama baxmasından şübhələnibmiş. Axır ki, hər nə səbəbdən olursa olsun, ağacın kəsilməsi ürəyindən olmuşdu. O gündən məhərlə görüşmək üçün yenə qonşu həyətə gedirdi. Üç vaxtlar Aysunu görəndə utansa da, sonradan həmin xoşa gəlməz əhvalat yavaş-yavaş unudulmağa başladı. Rəşad pis oğlan deyildi. Fərid kimi əzlaflığı yox idi, ən azından. Elturan hər vaxtı axşamlar ora keçəndə Mahir və Rəşadla birlikdə həyatdakı dəmir masanın arxasında oturub tarixdən yeni oxuduqları bədii kitablardan danışırdılar. Belə vaxtlarda Qumru xala masaya çay dəmləyib gətirərdi. Bəzən Fərid gəlib onlara qoşlanda 4 nəfərə domino oynayardılar. Bu zaman mütləq Eltranla Mahir bir olardılar. Fərid əksər vaxtlar fırıldaq ştatmaya çalışsa da Rəşadda ilə xasiyyət yox idi. Ancaq Eltranın əsas dostu və sirdaşı Mahir idi. Tək bu məhəllədə yox, ətraf məhəllələrdə də ham onların bir-birlərinə bağlılığını bilirdi. Çox sakit, mədəni oğlan idi. Dostu Baxan deyərdi ki, bu uşaq heç qarışqanı belə incitməyə qadird deyil. Amma cəsarəti, qorxmazlığı, mərdliyi də vardı. Elə valideynləri də sakit, mərhəmân insanlar idi. Kimsə onların nə incidalaşdıqlarını, heç uzadan danışdıqlarını belə şahid olmamışdı. Qumrux Xala Pedagoji Kolleci İbtidai sinif müəllimi ixtisası üzrə bitirsə də, indiyə kim iş tapıb işləyə bilməmişdi. 3 nəfərlik ailəni ələkrim kişi fəhləlik maaşçılığında dolandırırdı. Orta boylu, son dərəcə arıq, qırıışıq üzlü, dişlərinin çoxu tökülmüş, ələkrəm, kimsə ilə işi olan adam deyildi. Çox az danışardı, siqaret isə yaman çox çəkərdi, həm də marketlərdə satılan ən ucuz siqaretdən. Çox çəkdiyini kimsə irad tutanda utancaq halda başını bulayıb susur, kasıblıqdan söz düşəndə isə Allaha şükür, hala zəhmətimizlə çörək tapıb yeyirik deyirdi. Arvadı Qomru Xala da halallıq sevən qadın idi. Evlərində hər dəfə yemək süfrəsi yığılışanda bu sözləri mütləq deyirdi. Şükür Allah'a, sən yetir, halallıqdan bol yetir, haram loqma yetirmə. Bir dəfə Elturan onların süfrəsinə qonaq olmuşdu. Yeməyin sonunda qadın yenə eyni sözləri təkrarlayanda əri müdaxilə etdi. Ay Qomru, bizim evə haram loqma necə girə bilər axı? Nazır deyiləm, icravarçı deyiləm. Oğurluq, fırıldaqçılıq, nəsillikcə bazardığımız şey olmayıb. Zavotda fərhle işləyirəm. Orda da halal zəhmətimin yarı haqqını güclə verirlər. Elə dəmi Ayçi qadına etiraz etdi. Haram loqma hər evə gəlib girə bilər. Allah qorusun. Qumru xala çox abrlı qadın idi. Əri nə qədər kasıb, fağır biri olsa da, hörmətini uca tuturdu. Ancaq hərdən cavanların yanında ona ərkəyana zarafat etməyi də vardı. Onda Eltranla Mahir tələbə idilər. Eltranın atası 5-6 aydır rəhmətə getmişdi. Axşam yenə Mahir görən həyatındakı dəmir masanın arxasında toplaşmışdılar. Rəşadla Fərid də onlarla idi. Ordan-burdan söhbət edirdilər. Ələkrəm də işdən gəlib paltarını dəyişəndən sonra onlara qoşuldu. Qomru xala da hər kəsə çay gətirdi. Ələkrəm düşünün gözləri sanki yol çəkirdi. Sonra arıq tökülü üzündən təbəssüm göründü və birdən xarakterinin əksinə olaraq həvəslənib danışmağa başladı. Dişlərinin çoxu töküldüyü üçün sözlərini bir qədər çətin anlamaq olurdu. Allah niyazi qardaşıma rəhmət eləsin. Çox mürəffətli insan idi. Həm mürəffətli, həm də yeyib içən. Onunla o qədər xoşgündə keçirmişik, o qədər yeyib içmişik ki, bilirsiniz, indi yadıma nə düşdü? Sabatda 3 aydır maaşımızı vermirdlər. Yaman pis gündə idik. Sonra 3 ayı birdən verdilər. Həmin gün işdən evə gələndə yolda Niyaz dedi ki, Ələkrəm, gəl bunu qeyd eləyək. Dedim eləyək də. Yol üstü bir pivəxana vardı. Girdik oraya. Rəhmətli ofisantı çağıırıb hərəmizə bir pors sosiska, 150 qram araq, bir bokal da pivə gətirməyini tapşırdı. O da gətirdi. Ələkrəm burada sözünü ara verib qeyri ixtiyarı dodaqlarını yaladı. Hə, arağı iri stəkanlarla gətirmişdilər adama 150 qram. Niyə soruşdu ki? Ələkrəm, səncə bunu bir dəfəyə içəcək, yoxsa 2 dəfəyə? Dedim, bu nə olan şeydir? Elə bir dəfəyə vuraq keçsin. Hə, 150 qramı bir dəfəyə başımıza çəkib gəlişdi sosiskaya. Yanında qəşəng həftəbəzər tutması da vardı. Yediyik sonra da başladıq qurtum-qurtum pivəmizi içməyə. Eh, həqiqətən rəhmətlikdə yaman keşfli günlərimiz olub. Bir dəfə də qış aylarında idi. İşdən yorğun çıxıb evə gəlirdik. Açıq. Baqdan masanın yanında dayanıb ona qulaq asan Qumru Xalahkülə gülə-gülə dilləndi. Elə həvəslə danışdı ki, sanki restoran bağlatdırmısız. "Sosiska yemirsiniz də?" Hə? Ələkrəm utancaq təbəssümlə gülümseyib susdu. Deyəsən arvadının daha bir ironiyasına tuş gəlməmək üçün növbəti Şeyx Məclisini barədə danışmaq istəyəndən vaz keçmişdi. Bəlkə də həmin vaxt əlində avtofa tutmuş saqqallı kişinin gəlişi həvəsdən saldı onu. Bu masa arxasındakıları acıqlı nəzərlərlə süzüb başını buladı və tualetə girib qapını örtdü. 35 yaşlarında bu saqqallı kişinin hardan olduğu da, hansı məsələbə qolluq etdiyi də qaranlıq idi. İrandan gəldirini deyən də vardı, yerli İranpəras olduğunu da. Həyatda yecənə adam idi ki, özünün şəxsi avtobusu vardı və tualetdəki ümumi avtobusdan istifadə etmirdi. Məhəllədə heç kəs də qaynağı qarışmazdı. Həmişə başdan ayağa çadırıb gülən arvadının isə nə üzünü görən olmuşdu, nə səsinə eşitən. Ərindən ayrı bir dəfə də olsun həyata çıxmazdı. Tualetə də əri gətirər, onu içəri salıb özü çöldə keşiyini çəkirdi. Hə, bir də bu məhəllənin atabalası vardı ki, onun nə də dini vardı, nə məzsəbi. Ya əgər vardısa, dini də, məzsəbi də pul var dövlət idi. Şəhərdə və rayonlarda nə qədər obyektləri, villaları vardı. Bu qədər var dövləti yığıb nə ediləcəkti? Anlamaq olmurdu. Yəni saf müəllim Atabala kimləri uzunqulaq adlandırıb deyildi ki, bu uzunqulaqlar sadə bir şey anlamırlar ki. Bu günə qədər dünyaya gəlmiş insanların hamısının öldüyü kimi, onlar da mütl mütləq öləcəklər. Öldükləri an bütün ömürləri boyu yığdıqlarının hamısı bircə saniyədə əllərindən çıxacaq. Arvadı Saybə xanım orta məktəbdə direktor idi. Özrün ayrıca 200 minlik avtomobili vardı. Hər yerə sürücüsü və can güdəni ilə gedirdi. Dodaqlarını ən dadzadadan artıq şişirdib, üz-gözünə o qədər boya çəkirdi ki, adam baxanda iyrənirdi. Onun xeyli pul xərcləyib gözəllik yaratdığı sifətinə ən yaxşı qiyməti Eltranın anası vermişdi. Demişdi ki, ağzı meymun dalına oxşayır. Digər özündən o qədər razı idi ki, Heç kəsi adam yerinə qoymurdu. Eltran onu 2 dəfə Pakizənin yanına gələn görmüşdü. Sonra arasından eşitdi ki, gəlininin uşağı olmur. Ona görə Pakizəyə əməl elətdirməyə gəlir. Böyük oğulları Əşrəf hələ gənc olsa da nazirlikdə bəvət vəzifə aparırdı. Onun kiçik qardaşı Eltrang ilə həmyaşid olan Nurlan restoran sahibi idi. Əşrəfin arvadı Sima hansı şirkətdə işləyirdi və onun da bahalı şəxsi avtomobili vardı. Məhəllə databalanın Rəya adlı qızının üzünü yaxından görən tək-tək adam olardı. Özünün qırmızı rəngli Audisi ilə darvazdan çıxıb xarosa gedir, geri qaydanda da yenə maşınla həyətə girirdi. Sakinlər danışırdılar ki, yaşı az olsa da indiyə kimi dəfərlərlə plastik əməliyyat etdirib. Bir də Atabalanın villanın həyətində saxladığı azman bir iti vardı onu Fərid görüb məhəllə uşaqlarına təsvir etmişdi və demişdi ki, o itim bir günlük yeməyinə sərf edilən pul bu iki həyətdə bir gündə xərclənən puldan daha çoxdur. Eltranla Mahir universiteti yeni bitirmişdilər. Zaran anası bir neçə gün idi ki, ölmüşdü. Eltran həmin günlərin birində onu evinə çağırarak yaxınlıq təklif edən qadına əsəbləşib, şərəfsiz dedi və onda məlum oldu ki, bu qadın məhəllə sakinlərini hər kəsdən daha yaxşı tanıyır. Ha, hə, Zəhra o gün öz evində Eltrana əsəbi halda bunları demişdi. Yaxşı, mən şərəfsizəm, bəs siz nəsiz? Süddən çıxmış ağ qaşıqsınız. Nar koman qardaşının tualetdə ölüb qaldığını, atanın əyaşlıqdan öldüyünü unutmusan? Yoxsa bu Əhməd köpəy oğludur, şərəfli, hə? Yaltaqlıqda atsən şöhrət qazanır. Gecələr arvadının yuxuya verib burada mənim ayaqlarımı yalayırdı. Arvadı da güyə baxıcıdır, ancaq heç zibil də deyil adamlara aldadı pullarını alır. Oğlu Zarik məndən beşbətər faşidir. Güya xəbərləri yoxdur. Hələ qızları iki qarış boyu var, mənə yalvarır ki, ona oğlan tapım. Burda bir anlıq nəfəsini dərib əlini qonşuya və tərəf uzatdı. Deyəsən yansıb müəllim barədə deməyə söz tapmadığı üçün qonşu həyətə keçdi. Ya bəcə şahvelət də şərəfli. Dükanına girən qadına açbışıq ətəbaxan kimi baxır. O gün girib yaşıl noxud istədim, paytaq salat eləyəcəktim. Alinə götürdüyü bankanın qapağının qabarmasını özü də gördü. Buna 100% əminəm. Çünki bir anlıq duruqdu, amma sonra mənə verib pulunu aldı. Mən də fikirliyim, gəlib evdə görürəm, tam ziblə dönüb. Atdığımız bir qutusuna. Təsəvvür edirsən, mən qəhrəbərliyimlə utandım, aparıb onu başına çırpmağa, amma o xarab malını mənə sırmaqdan utanmadı. Şərəfsiz mənəm yoxsa odur? oğlu Fariq Fırıldaqçının yəcəsi Üstəlik narkotik satar və cəmiatı zəhərləyir. Əsl şərəfsiz odur ya mənə ixtiyar taksina minən məhəllə qadınına sulanır bəlkə o şərəflidir. Ya arvadını qara torbanın içinə salıb gəzlərən o saqqaldı gədə bəlkə atabala şərəflidir hə? Atamın qəbrinəndi olsun. Mən ondan 100 dəfə namusluyam, şərəfliyəm. Millətin qanını soraraq milyonlar yığıb özünə arvadı, qızı Dubaydan vurub Antaliyadan çıxır hər il. Mənim imkanım yoxdur elə yerlərə getməyə. Ona görə də elədiklərim aşkardır. Hamı görür, amma onların xarici də nə oyunlardan çıxdıqlarını görən yoxdur. Hələ oğlanları özlərindən betər. Zara molları dəyəndən sonra da onu buraxmadı. Qarşısında oturub öz həyatını danışdı və Eltran bu qadının pis ola düşməsini də öz doğma anasına olan sonsuz nifrətinin də səbəbini onda öyrəndi. Hələ çox gənc idi. İnsanların əsir üzü barədə az şey bil bilirdi. Amma illər keçdikcə yaşadığı həyat ona çox şöhrətli. Şey bir də bunu öyrəndi ki, pis adamlar həm şəhər yerdə olub, var, olacaq. Və əgər bütövlükdə dünya ayrılıqda, onun ölkəsi, xalqı hələ məhv olub getməyibsə, hələ yaşayırsa, bu yalnız bir qrup yaxşı insanların hesabonadır. 2-ci fəsil. Məşədəki boş qəbrin ölüsü. Sarina paytaxtdan xeyir uzaq bir rayonun uzaq kəndində doğulmuşdu. Alanın təcavüzladı idi. Faalığının biri kimi tanınan atası Cavad qızını nə qədər çox sevsə də, üzərində hökümü yox idi. Sərinə ilə bağlı bütün qərarları anası məsmə verirdi. Hətta qız dayılarından daha çox çəkinirdi, nəinki atasından. Oxumağa yaman həvəsi vardı. Məktəbdə ona biologiyadan dərs keçən müəlliməsini çox sevirdi. Və ən böyük arzusu gələcəkdə onun kimi müəllim olmaq idi. Lakin 8-ci sinifi bitirənlər kimi anası onu məktəbdən ayırdı. Atası nə qədər yalvarsa da xeyr olmadı. Məsmə ərinə qız yetişib məktəbə getsə adına söz çıxacaq. Onda gərək nə mən xəjalətimdən küçəyə çıxım, nə də sən başına papaq qoyasan deyərək hökmünü yerinə yetirdi. Kəndin gözəllimli qızlarından olduğu üçün oğlanların çoxunun onda gözü vardı. 3 sinif yuxarıda oxuyandır Rıza da belələrindən idi. Ona olan sevgisini baxışları və hərəkətləri ilə çoxdan bildirmişdi. Zərinənin də bu qıvrım saçlı gülərüz oğlandan xoşu gəlirdi. Zərinə zorla məktəbdən ayrıldıqdan bir neçə ay sonra Rıza anasını məsmenin üstünə danışığa göndərdi. Çünki bir qız məktəbdən ayrılıb evdə oturmuşdusa, ona hərən başqa yerdən elçi gələ bilərdi. Anası Rızanın anasını Əlibaş yerə qaytardığı gün Zərinə Xəlvətə çəkilərək xeyl ağladı. Bir neçə gün sonra isə atasını təklikdə tutub utana-utana ürəyini açdı. Dedi ki, Rıza onu çox sevir və onun da Boğlanda könlü var. Atası təəssüflə başını buladı. Dedi ki, anasını razı sala bilsə, onun etirazı yoxdur. Belə olanda Zərinə cəsarətini toplayıb anasına yaxınlaşdı. Rozan sevdiyini bildirib yalvardı ki, oğlanın elçiləri gələndə narazı olmasın. Anası onun sözlərindən qəza bilmişdi. O gedənə nə zaman sevdin, ayitim balası, yoxsa məktəbdə görüşüb biləmisiz? Vallah heç kəlmə də kəsməmişik. Zərinə andaman etdi. Anası oxloğu əlinə alıb onu ölümcül döydü. Cığırtdığını eşidib gələn atasına isə heç yerə dedi. Çəkir o yana, qarışma, eləsən qudurtsam bunu. Mənə oxşamaq əvəzinə o qancıc gülbəniz bibisinə oxşayıb. Sonra məlum oldu ki, anası onu öz qardaşının oğluna verməyi düşünürmüş. Dadaşın oğlu gülbalaya qardaşın iç olaraq nə zaman dillənəcəyini gözləyirmiş. Gürbaladan zəhləsi gəlirdi. Hətta irənirdi ondan və düşünürdü ki, eşşəklə gülbalanın yalnız zahiri fərqləri var. Ancaq kim idi? Onun fikirlə oturub duran. Anası gedib qardaşı dadaşla nə danışdısa, bir həftə sonra hətta atasının razılığı olmadan Onu qurbalaya nişanladılar. Zəlinin nədən 10 yaş böyük olan oğlanın evlənmək vaxtı idi, amma qızın 20 yaşını çatmasını gözləməli oldular. Nişandan sonra təsadüfən küçədə rıza ilə rastlaşanda bir-birlərinə kədərlə baxıb ağ çəkməkdən başqa əllərindən heç nə gəlmirdi. Sonra oğlanı əskərliyə apardılar. O qaydanda qızın 16 yaşı tamam olmuşdu. Daisə gün evində artıq toyə hazırlıq gedirdi. Bir gün bulaqdan evə qayıdan Zərinə Rıza gilin evlərinin qarşısından yenicə sovurulmuşdu ki, oğlan darvazadan çıxıb arxasınca gəlməyə başladı. Onun bərabərinə çatanda salam verdi. Zərinə həyəcanlı halda salam aldı. Rıza "Axşam ham yatandan sonra həyətinizin ayağında məni gözlə" dedi və dayanmadan onu ötüb keçdi. Evə nə halda gəldiyini bilmədi. Su dolu səhənji döşəməyə qoyub yataq otağına qaşdı. Üzüstə yatağa sərlə bağladı. Sonra anasının gəlib, onu bu halda görəcəyindən qorxaraq qalxıb, üzünü, gözünü quruladı. Axşama kimi ona tapşırılan işləri həvəssiz görürdü. Bütün fikri Rızada, onun küçlə dediyi sözlərdə qalmışdı. Oğlanla görüşməyə çox istəyirdi. İstəyirdi ona desin ki, gəl birlikdə qaçıb Bakıya və ya hansısa başqa uzaq yerə gedək. Amma anasından, dayılarından qorxurdu. Rıza ilə görüşdüyünü bilsələr, onu sağ buraxmazdılar. Axşam yeməyini həvəssiz yeyib, başının ağrıdığını bəhanələrək yataq otağına çəkildi. Paltarda halda yerinə uzanıb ata-anasının yatmasını gözləyirdi. Nəhayət onlar da öz yataqlarına çəkildilər. Daha 5-10 dəqiqə gözləyib yerindən qalxdı. Qapını astaça açıb eyvana, oradan da həyətə çıxdı. Ürəyi bəkbək -bək döyünüb sinəsindən çıxmaq istəyirdi sanki. Səhərdən geyindiyi naziq donda idi. Hava soyduğu üçün üşüyə bilərdi amma bu dəqiqələrdə soyuqdan daha çox qorxu və həyecan Straderdonu. Gözlərinin qaranlığa alışmasını gözləyib, həyətinin aşağısına, dərəyə doğru yelməyə başladı. Riza artıq orada idi. Onu görən kimi yaxınlaşıb həyecanlı bir səslə danışmağa başladı. Sən mənə atıb o köpək oğlanla nişanlandın. Amma mən əskercilikdə hər gün səni düşünürdüm. Bir gündə yadımdan çıxmırdın. Anam Cilməni ona məcbur nişanladılar. Zəyləninə pıçıldır ediləndi. Allah haqqı mən onu istəmirəm. Əgər doğrudan da məni belə çox istəyirsənsə, gəl qaçıb gedək burdan. Hara gedək? Oğlan təəssüflə başını yerlədi. Sən dalaşın gəlinini sayırsan. Qansızın biridir o. Gəri bizi tapsa bilirsə nə eləyər? Bizi tapa bilməyəcəklər yerə gedərik. Birdan rıza onu qucaqlayaraq dodaqlarından öpdü. Zərinə dartınıb oğlanın qolları arasından qopmağa çalışdı və bu vaxt anası qaranlığın içindən çıxaraq yanlarında pehdə oldu. Ona görə rıza var gücü ilə dərəyə tərəf qaçıb gözdən itdi. Anası zəri ilə onun saçlarından tutub suriyə suriyə döyə döyə evin qabağına gətirdi. Sasuke çıxmış atası məsələnin yerdə olduğunu öyrənəndə acız bir səslə yalnız bunu dedi. Cəhddə bir abı olacaq məsmə sən Allah evə girin. Yox. Gözünü qan tutmuş qadın ərinin üstünə bağırdı və divarın dibinə sörkənmiş baltaya doğru getdi. Bu itim balası daha evə girməyəcək. Burdan bir başqəvirsanlığa gələcək. Ticləri üstə həyatın daş döşəməsinə çöküb ağlayan Zərina anladı ki, hətta atası belə onu bu zalım qadın əlindən xilas edə bilməyəcək və artıq ömrünün sonu gəlib. Ölüm qorxusu, xilas olmaq instinktinə şalan da ayağa qalxıb həyat qapısına doğru yürüdü. Ordan özünü qaranlıq içərtərək bütün gücüylə qaçmağa başladı. Bir də onda ayıldı ki, artıq kəndin arxada qoyub. Dayanıb nəfəsin dərdi, arxasınca gələn yox idi. Hara gedəcəyi barədə düşündü və bu zaman ağlına bibisi gəldi. Qonşu qəsəbədə yaşayan Gülbəniz bibisi. Düşdüyü bu ağır vəziyyətdə yeganə ümid yeri kimi yalnız onu görə bilərdi. Gecədən xeyir keçmiş artıq qəsəbədə bibisi qarın evinin qarşısında idi. Qapının yumruğu ilə döyüdü, bibisinin əri qapını açıb onun üz gözünü qan içində görəndə təəccübləndi. Zərinə ona heç nə demədən içəri soxuldu. Yataq otağına girib səsə ayılsa da yatağından qalxmamış bibisinin üstünə atıldı. "Gülü bibi, qurban olum, mənə kömək elə. Anam məni öldürəcək", dedi. Yatağından qalxıb geyinən bibisi onun üz-gözünü yuyub təmizlədi, kürəyindəki qanlı yaralara krem sürüb əyinə başqa paltar geyindirdi. Nə baş verdiyini soruşanda sərinə hər şey olduğu kimi danışdı. Qadın yaman narahat görünürdü. "Yerini salmışam, sən get yad. Görək səhər başımıza nə gəlir", dedi atanı yola gətirərəm. Ancaq anamla dayılarının üzlərinə şeytan görsün. Onlar söz eşidən tayfa deyillər. İki gün bibisi qılda qaldı, arxasınca gələni, itirib axtaranı yox idi. Lakin keçirdiyi dəhşətli qorxu bir an olsun içini tərk etmirdi. İki gündə diqqəti zərbədəcək dərəcədə arıqlamışdı. Üçüncü gün axşam bibisinin işdən evə gələn əri qorxunc bir xəbər gətirdi. Dadaş oft vəngindən açdığı atəşlə Rızanı düz həyat qapılarının önündə öldürmüşdü. Bibisinin əri bunu da dedi ki, qatil yaxalanaraq rayon polis şövbəsinə aparılıb. Əvvəl Rıza üçün göz yaşı tökdü, amma sonra öz canının qorxusu oğlanın dərdinə üstələdi. Onu da öldürəcəklərini düşünüb strəməyə başladı. Yaşadığı hər an onun üçün əzaba çevrilmişdi. Nəhayət 4-cü gün gecədən keçmiş qapı döyüldü. Gələn atası idi. Sərinə otaqların birində tək yatırdı. Yataqdan qalxmadan salondakı səsləri dinləməyə başladı. Danışıqdan belə məlum olurdu ki, atası onu evə aparmağa gəlib və artıq ona heç bir cəza verməyəcəklər. Heç olmasa gündüz gələydin, yersiz qız yatır. Gecənin bu vaxtı nə məcburidir? deyən bibisinin səsinə eşitdi. Sonra bibisi otağa girdi. Dedi ki, qalxıb geyinsin. Bura gələndə əynində olan nazik dolana geyindi. Atasına qoşulub evdən çıxdı. Ki onunla çarmagaşmırdı. Bir azdan qəşəbəni arxada qoyaraq kəndə gedən torpaq yola düşdülər. Lakin bir qədər getmişdilər ki, atası yoldan çıxıb meşə zığınına düşdü. Hara gedirik? Zərinə bibisi Gildən çıxandan bəri ikdəfə distraksiyasız da dilləndi. Danışma. Atası acıqlandı. Susub itayt etməkdən başqa çarəsi yox idi. İçində bir şey şükür edirdi ki, hazırki yol yoldaşı qadlar anası deyil. Onu həmişə canından artıq sevmiş atasıdır. Bunun düşünmək ona az da olsa ümid verirdi. Bir azdan qaranlığın daha da qatlaşdığı meşəyə girdilər. Atası alışqanını cibindən çıxarıb onun fənəri ilə dar cığırə işıq saldı. Amma Zarina yenə ayağının altını görə bilmirdi. Atasını körköranı təqib etmək məcburiyyətində qalmışdı. Dikanlı qollar qollarını və çılpaq baldırlarını cızıb qanadırdı. Həmin dar cığırla çox getməri olmadılar. Kiçik bir talaya çıxan kimi atası dayandı. Ətrafa boylanıb bir Çolun arxasına keçərək oradan əlində tutduğu bellə qayıtdı. Soyuqdan və qorxudan titrəməkdə olan Zərinə heç nə demədən susub onun hərəkətlərini izləyirdi. Ki artıq öz zəif fənərinin işığında geri qaz yeri qazmağa başlamışdı. Qız işin nə yerdə olduğunu anlayanda sarsıldı. Atası onun qəbrini qazırdı. Kişinin üstündə heç bir silah yox idi. Görəsən, onu necə öldürməyi düşünürdü? Bellə başından vurmaqla ya əlləri ilə bağmaqla Torpaq zərinə kim arıb kiçik vücudlu birini öz qoyununa ala biləcək qədər qazılmışdı. Bu zaman ay qara buludların arxasından çıxıb talanı işığa qərq etdi və bu nədənsə zərinəni baxçı qatı qaranlıqdan daha çox qorxudurdu. Sən məni doğrudan öldürəcəksən ata? deyə kövrək bir səslə dilləndi. Qəbri qazı bitirmiş atası əlindəki belə söykənərək ona baxdı. Baxışlarında həm qəzab vardı, həm kədər. Hə öldürəcəm, dedi ananın qatı qərarıdır bu. Əgər mən öldürməsəm, ya dursun dayın, ya dəyanət dayın, ya da Gülbala özü öldürəcək səni. Nə boyda günah etmişəm ki, ölüm hökmünü vermisiz? Ax sizə dedim ki, rıza ilə aramızda heç nə olmayıb. Atası birdən əlini öz alnına aparıb öncürdü. Gərək sən onunla görüşməyəydin qızım. Görüşməyin. Bilirəm, Gülbalanı istəmirsən. Elə mənim də zərləmim gedir onlardan. Səni ona görə böyütməmişəm ki, istəmədiyin birinə ərə gedib bədbəx olasan. Ya axmaq bir hərəkətinlə başıma bir oyun gətirəsən. Nə bilmirəm, e, nə bilməm. Gərək olmaydı bütün bunlar. Olmaya idi. Zərinə də atasına qoşulu bağladı. Nə olar? Öldürmə məni, ata. Vallah çox qorxuram. Atası göz yaşlarını əlindən arxası ilə silib, indicə qazdığı torpağı yenidən öz yerinə tökməyə başladı. Zərinə susub təəccüblə onu izləyirdi. Ki torpağın hamısını yerinə qaytarıb tapdaladı. Sonra belli bir qədər aralındakı sıx qolluğa tutunladı. Ətrafdan quru budaqlar tapıb, qazılmış yerin üstünə yığdı və işini bitirəndən sonra ona yaxınlaşdı. Öz doğma balamı öldürəcəyəmə inandın? Səncə mən elə bir alçaqlıq edərəm, arxamca gəl. Bunu deyib qabağa düşdü, təladan çıxıb meşə zığırı ilə irəliləməyə başladı. Amma bu geldikləri zığır değildi, tam başqa bir istiqamətə doğru gedirdilər. Göz yaşlarını saxlaya bilməyən Zarinə yenə atasını, körçəranı təqib edirdi. 5-10 dəqiqə sonra qarşılarında nə vaxtsa traktor işləmiş, indi isə tamam ot pasmış uzun bir yol açıldı. Meşərin içi ilə gedən yol nə onların kəndinə gedirdi, nə də qəsəbəyə. Amazərina yenə heç nə soruşmurdu. Kişi birdən dayanıb əli ilə yolu göstərdi. Bu yoldan çıxmadan düz yerisən, yarım so sonra şəhərə gedən asfalt yola çıxacaqsan. Şəhərə az qalıb. Asfalta çatanda bir maşın saxlatdırıb ona görə rayon mərkəzindəki avtovozala get. Oradan da avtobusla Bakıya. Çalış tanış adamlardan səni görən olmasın. Əlinin şalvarının cibinə salıb oradan bir bücün pul və bir kiçik kağız parçası çıxartdı. Bu pul Bakıya gedib çıxmağın üçün bəs edər. Çalış itirməyəsən. Bu kağızda isə əsgərlik yoldaşımın ünvanı yazılıb. Adı Atabaladır. Onun yanına get, de ki, atam məni sənə əmanət etdi. Qoy sənə qalmağa yer versin. Bacardığın bir işə düzəlsən. İşlə, öz başını saxla. Əgər namussuz iş tutsan, haqqım sənə haram olsun. Kişi burada sözünü bitirib ağlamamaq üçün dodaqlarını dişlədi və əlindəkiləri ona verərək, "Get, Allah köməyin olsun" dedi. Zəhrinə göstərilən yola düşüb yərməyə başladı. Tək tənha qaldığı üçün vücudunu mühəmmə bilmişdi. Ay işığı olsa da meşədə acıb qalacağından və şeyvanlılara tuş gələcəyindən qorxurdu. Lakin Bir qədər sonra indicə ölümdən qurtulduğunu düşünüb sakitləşərək sürətini artırdı. Asfalta çatəndə səhər hələ tam açılmamışdı. Bir qolun dibində büdcü şub oturaraq gözlədi. Hava işıqlaşanda yoldan keçən minik avtomobillərdən biri ilə avtovazala, oradan da avtobusla Bakıya gəldi. Ondan bundan sonra-sonra böyük çətinliklə atasının verdiyi ünvanı tapa bildi. Atabala o zaman da həmin bu məhəllədə, lakin nisbətən sadə 2 mərtəbəli evdə yaşayırdı. Oğlanları balaca etdilər. Qızı Roya isə hələ doğulmamışdı. Zərinənin kimin qızı olduğu biləndə arvadına etirazına baxmayaraq evinə dəvət etdi. Qız 2 gün orada qaldı. Sonra atavala onun üçün Nərmanov metrozu yaxınlığında bir otaqlı kirayə mənzil tutdu. Özü aparıb orada yerləşdirdi. Elə həmin gün ona bəzi geyim əşyaları aldı. gündəlik xərclər üçün bir az pul verdi müştərlik soyuducusunu ərzaqla doldurdu. İş barədə soruşanda isə dedi ki, tələsməsin, yaxşı hələ azdır. Bu yaşda işləməsini rəva bilmir. O çıxıb gedəndən sonra yeni alınmış paltarlarını geyinib güzgünün qarşısında yoxlayan Zərinə dünyada bir bu ki kimi yaxşı adamların olmasına şükür edirdi. Atabala onun üçün əyninə keçib oturan cin şalvar da almışdı. Ömründə şalvar geyinməmiş qız güzgünün qarşısında özünə baxanda utandı fikirləşdi ki, adam arasına belə çıxa bilməyəcək. Lakin bir neçə dəfə mənzildə geyinib gəzəndən sonra uyğunlaşdı. Hələ çox xoşuna da gəldi. Kəndlərindən ik dəfə kənara çıxdığı üçün şəhər mənzilinə alışması asan deyildi. Bu səbəbdən atabala hər gün ona baş çəkir, qarşı çıxan çətinlikləri aradan qaldırmasında yardım edirdi. Bir dəfə paltaryanı maşınla sürtüşə sala bilmədiyi üçün oturub atabalanın gəlişini gözləməli olmuşdu. Kişi hər dəfə ona bax çəkməyə gələndə mütləq hədiyyə алып gətirirdi və hər gəlişində onu qucaqlayıb bağrına basır, yanağından öpür, mərhəbənliklə hal-əhval soruşurdu. Zərinə ilk günlər sadəlöflüklə düşünürdü ki, atabala onun xətrini əskər yoldaşı olmuş atasına görə çox istəyir, lakin kişinin bu istərlərin heç də təmənnasız olmadığını tezliklə anladı. Mənzilə yerləşdiyinin altıncı günü o yanə gəldi. Zərinəni quzaqlayıb yanağından əvvəlciklərlə müqayisədə daha isti bir öpüş aldı. Əlinin nazik dolunun üstündən üz aşağı sürüşdürüb ətlə ombasını sığalladı. Alışmadığı bu yeni təmas qızı içindən diksindirsə də etiraz bildirib çəkinmədi. Nə yaxşı ki, atabala özü əlini orasından tez çəkdi. Həmin gün ona təftəzə mobil telefon alıb gətirmişdi ki, qəfil ehtiyac yaranarsa zəng vurub bildirmək imkanı olsun. Ömründə ikinci dəfə telefona sahib olmuş Zərifənin sevincinin həddindodu yox idi. O gün ata balanın yola salandan sonra divanda uzanıb bir qədər telefonla məşğul oldu. Sonra isə onu kənara qoyub dərindən-dərindən düşünməyə başladı. Bugünkü hərəkəti sübut edirdi ki, atasının əskərlik dostu ona heç də qızı kimi baxmır. Əslində baxar da bilməzdi. Anası həmişə deyirdi ki, atan və dayılarından başqa kimsənin səni qucaqlanmasına, öpməsinə imkan vermə. Zərinəsa onunla qohumluq əlaqəsi olmayan kişinin öpüşlərinə alışmaq üzrə idi. Hələ bugünkü o hərəkəti. Əlini onun ombasına çəkdi. Bir az da eləcə saxlayıb sonra yüngül qamarlayaraq buraxdı. Bu nə məna verirdi? Əlbəttə ona qarşı cinsi istəyini göstərirdi. Başqa nə məna verə bilərdi ki? Bəs belə olan halda Zərinə nə etməli idi? Hər şey atdı bu mənzildən getsinmi? Bəlkə də gedərdi, ancaq şəhərdə kimsəsi yox idi rayonda is atasından başqa bütün qohumları onu ölmüş ya da başını götürərək nə əməl olub bir yərə qaçmış bilərdilər. 16 yaşlı 16 yaşlı çənd qızı Bakıda tək başına necə baş saxlaya bilərdi? Belə qərara gəldi ki, onun burada eləcə də bütün dünyada yeganə havadarı ümid yeri atabaladır və onu itirməsi az qala öz həyatını itirməsi deməkdir. Yaxşı, bəs bu işlərin axırı necə olacaqdı? Birdən atabala onunla yatağa girmək arzusuna düşərsə Onda necə olacaqdı? Elə bir məqamda nə etməli idi? Atabala xarici görkəmli pste idi. Özünə yaxşı fikri verir, bahalı geyimlər geyinirdi. Üstündən həmişə Zərinənin hoşunu başından alan bir ətir qoxusu gəlirdi. Amma o atası ilə yaxşı deyildi. Arvadı, iki oğlu vardı. Zərinə onu əmi deyirdi. Bəs bunlar necə olacaqdı? Ax onun hələ cəmi 16 yaşı vardı. Nə vaxtsa qarşısına çıxan bir oğlan sevib ailə qura bilərdi. Hər bir qız kimi buna çox istəyirdi. İstəyirdi ki, ailəsi şirin şəkər uşaqları olsun. Nə qədər düşünsə də, bir yana çıxa bilmədi və sonda belə qərara gəldi ki, hər halik hadisələri öz axarına bıraxsın. Həm də qəlbinin dərinkliklərində onu yaşadan bir ümid işarəsi vardı hələ. Düşünürdü ki, atası onu tək buraxmaz. İmkan tapa bilən kimi bağçaya gəlib onu atabaladan alacaq. Hardasa kirayə ev tutub iş tapmasına kömək edəcək. Atabala 2 gün sonra yenə gəldi. Bu dəfə spiritli içki qəbul etmişdi. Özündə deyildi. Elə qapının kandarlarındacə zərlənib baş-baş quzaqlayıb dodaqlarından öpdü. İçəri keçdilər. Qız əməlli başlı şoka düşmüşdü. Həyatında ikinci dəfə idi ki, dodaqlarına erkək dodağı toxunurdu. Həyatlarında oğursuz gecə rəhmətli Qızanın, indi də isə burada Atabalanın ehtirasdan boğulan sərxoş kişinin durmadan Üyüdüb tökdüyü nəvazişli sözlərini dinləyəcək halda değildi. Gücdən düşmüşdü. Başı dumanlanır, vücudunda başdan ayağa isti bir dalğa gəzirdi. Belə bir aciz halında atabala onu yatağa çəkdi. Gözləri qızmışdı ki, yalvarışlarını dinləmək belə istəmirdi. Namusunu qorumaq üçün gücü yetdiyi qədər mübarizə aparan zarina nəhayət sıfətinə dəyən ağır şirlərin təsirindən hasillaşıb sul kimi yatağa düşdü. Binəstəyə ka sonra dəhşətlə gözlədiyi o şey baş verdi və Zərinə o an yerində çırpınaraq dəli kimi çığırdı. Atasının əsgərlik yoldaşı artıq başırəliğini pozmuşdu. Boynuna boğazına su ilə öpüşlərinə qərq edərək "Bu gündən sən də mənim arvadımsan, Zara" deyirdi. İşini bitirəndən sonra qalxıb geyindilə, yenə yəni ona nəzər saldı. Yataqda çılpaq halda sərilib qalmış Zərinə isə nə onu dinləyir, nə də dinib danışırdı. Yalnız sağolaşıb qapıya doğru gedəndə arxasınca atam gələndə hər şey deyəcəm ona, dedi. Hə, Zərinə o gündən dəyişi başqa bir oldu. İçində saf arzular yaşadan o məsum kənd qızı yox idi artıq. Onun yerində evli bir ki tərəfindən bacırəliyi pozulmuş, cirlənmiş gənc qadın vardı. Elə adı da dəyişdi o gündən. İndi artıq o Zərinə deyil. Atabalanın ona müraciət etdiyi kimi Zara idi. Atabalonun yanına bir də 3 gündən sonra gəldi. Həm də bir mişdantik və bir polis sabiti ilə. Bu adamlar onu qaradan da qara bir xəbər gətirmişdilər. Qardaşı qızının yoxa çıxdığından xəbər tutan Gülməniz polisa məlumat verir, gəlib Cavadı, məs'məli danışdırırlar. Cavad hər şeyi etiraf etməyə məcbur qalıb, Məşədəki boş qəbri polisa göstərir. Qızının Bakıda əskerlik yoldaşının yanında olduğunu deyir. Bundan sonra onun öz arvadını və qayınlarını aldatdığı üzə çıxır. Onların təhdid və təhqirlərinə dözməyən kişi həyatda özünü ağardan asaraq intihar edir. Xəbər eşləndə nalə çəkərək üzünə cırdı. Saçlarını yoldu. Müstəntiq onu güclə sakitləşdirdi və izahatını alaraq getdilər. Bir həftə atasının yasını tutdu, mənzildən çıxmırdı. Bu günləri də ata-bala neçə dəfə ona baş çəkmiş, təskinlik verərək getmişdi. Bir həftədən sonra o yerə gəldi. Xeyir oturdu və gecədən keçmiş eyni yatağa girdilər. Serina və ya yeni adı ilə desək Zara artıq bu kişinin ikinci arvadı olmaq reallığı ilə barışmışdı. Onların ərarvad -ər kimi intim əlaqəsi 6 aya kimi davam etdi. Atabala bəzən gezərlə onunla keçirir, onu səhərə kimi yatmağa qoymurdu. Zara getdikcə daha artıq anlayırdı ki, ki onunla yataqda arvadı kimi yox, məşruqəsi kimi rəftar edir. Hər dəfə fantaziyasını işə salıb müxtəlif pozalarda sevişmək üçün yeni nəsə tapır və Zar onun bütün tələblərini dinməzə yerinə yetirirdi. Sonra atabalı yavaş-yavaş ondan soyumağa başladı. Artıq ona hədiyyə almır, gündəlik xərclərini də can çəkə-çəkə verirdi. Bu yandan da arvadı Sahibə xanım onların intim əlaqasından şübhələnmişdi. Bir gün dedi ki, bu mənzilin kirayə haqqı çoxdur, həm də yanına tez-tez gəlib gedə bilmir. Onu məhəlləsinə köçürüb indi qaldığı həmin bu evdə havaya qalmasına icazə verdi. Məhəlləyə gəldiyi gün sakinlərinin eyhamlarından anladı ki, onu ata balanın istifadə olunmuş, atılmış keçmiş mərhucası hesab edirlər. Sağlandı belə tanımaları kifayət etdi ki, məhəllənin kişiləri ona şorquz nəzərlərlə baxıb söz atmağa başladılar. Əslində Zara üçün indi heç nəyin fərqi yox idi. Ata bala onu aldadıb istifadə edərək atmışdı. Daha pul da vermirdi. Ona görə də pul qarşılığında istənilən birinin etirazını söndürməyə razı idi. Məhəllə sakinlərindən iki dəfə bədənlini Şəhvlədə təslim etdi. Bu kişi öz dükanında ona bəzi ucuz ərzaqlarını havaya verirdi. Sonra həyat qonşusu Əhmədlə oldu. Daha sonra pul qarşılığında Fariqlə, Rəşadla, Nurlanla bir dəfə də ixtiyarın taksinə mindi və kişi onu yola gətirərək maşını dağılmış adamsız bir məhəlləyə sürdü. Yaradanın bütün qadınlara səxavətlə verdiyi ismət, abır, həya, utanma duyğusu onda yavaş-yavaş ölüb-getməyə, yoxa çıxmağa başlamışdı. Bədəninə sahib olmaq istəyən həyəsiz kirillərlə həyalır rəftar etmək mümkün də deyildi. Elə olanda aldadıb pulu istifadə etməyə çalışırdılar. Arvadı tez-tez xarici ölkələrə istirahətə, gəzintisinə gedən atabala belə vaxtlarda həyatında kişiməzlikləri düzəldir, Zaranı da ora dəvət edirdi. Həmin məclislərin birində vəzifəli bir paqon adamı Zaranı bəyənib, bir günlük atabaldan istədi. Atabala məmnuniyyətlə razılaşdı və kişini onun maşına otuzdurub özünün bağ evinə apardı. O gecə Zara yataqda səhərə kimi onun iyrənc istəklərini yerinə yetirdi. Sonradan atabala onu başqa qonaqlarına da təklif etməyə başladı. Nəhayət anladı ki, belə təsadüfi adamlar və kasıb məhəllə kişiləri ona da olandıra bilməyəcəklər. Instagramda səhifə açıp pulla görüşlərini elan etdi. Yarıcılpaq fotolarını paylaşdı, bədəni üçün qiymət müəyyənləşdirdi və müştəri gözləməyə başladı. Çox gözləməli olmadı. Şəhərdə qadın acıları kifayət qədər çox imiş. Direktinə dalbadal mesajlar gəldi. Çoxunun görüşünə zarı özü gedir, görüşmək yer olmayanlara isə öz evində qəbul edirdi. Artıq peşəsini tam müəyyən etmişdi və başqa bir iş tapıb işləmək barədə düşünmürdü. 15 ildən çox idi kəndlərindən ayrılıb Bakıya gəldi, artıq kəndi, anasını, rızanı, gülbalanı unutmuşdu. Yalnız hər dən atasını xatırlayırdı. Bəzən də yuxusuna girirdi kişi. Meşərin içindən keçən uzun torpaq yolu ona göstərib bu yolla getdiyi. Bir gün heç gözləmədiyi halda evinin döyülən qapısını açanda qarşısında anası ilə dursun dayısını görüb heyranlandı. Məsmarıqlayıb əldən düşmüşdü əlindəki əsəyə söykənib gücə də dayanırdı. Dəvət gözləmədən içəri keçdilər. Dayısı ona nifrətlə süzüb dedi: "Allah sənin başını batırsın. Bir nəsnini adana yerə soxdum. Atan Gorbacı orda səni öldürmək əvəzinə bura göndərdi ki, rahatlı keyfini çəkəsən. Anan 2 ildir ağrı xəstədir. Ayaqları tutulur, halı getdikcə pisləşir. Mən evimə aparırdım, amma dili acıdır deyə arvadım istəmir bunu. Özü dedi ki, sənin yanına gətirəm. O, anana yiyə dur. Mən getdim. Və doğrudan da cavab gözləmədən dərhal çıxıb getdi. Zəhra divanda oturmuş anası ilə təkbə tək qalanda nə deyəcəyini bilmir, dayanıb bal bağışları ilə onu sürdü. Arvad doğrudan yaman düşmüşdür, nəhayət birincə odilləndi. Ərə getmisən Zərinə, uşağın zadın var? Yox, sayəndə hələ getməmişəm. Zəhra da dil açıldı. Uşağım zadımda yoxdur. Hə, Gürbəla çoxdan evlənib uşaqları var. Cəhənnəməki Anası onun sarççasından dixsini qınını çəkildi. Qınına çəkildi. Deyəsən həmişəçi hecemanlığından əsər qalmamışdı və burada qızına möhtac olduğunu anlayırdı. Sən niyəcə mənim yanıma gəlməsən? Sara davam etdi. Məni istədiyim oğlandan ayırdın, onu öldürtdün, hələ bu acmış kimi atamın da qanına bəis oldun. Anası heç nə deməyib susdu. Təsadüfdən elə o gün Zara'nın yanına bir müştərisi gəlməli idi. Əvvəl istədiyi zəng vurub gəlməməsini tapşırsın. Amma tez də fikrindən daşındı. Düşündü ki, qoy gəlsin və bu ifritə də görsün ki, qızı nə yolun yolçusudur. Yanıb-yanıb tökülsün. Mən yaman açam bir şey ver yeməyə anası, az sonra yenidən sıxəsini çıxartdı. Qadına rəhmi gəldi, hər halda insan idi, acırmışdı. Gətirib qabağına qalbasa ilə çörək qoydu. Bundan yeyə bilmərəm, məsəl narazı halda mırıldandı. Yox Zara özünün şonuna kimi anasına olan kinini unuda bilməyəcəkdi. Acıqlı səslə "Canın çıxar yeyərsən." deyə üstünə çımxırdı. Və anası sub ağzından tək tük dişləri ilə yavan çörəyi gəmməyə başladı. Qalbaça isə əlini belə vurmadı. Müştərisi gəlib çıxanda hava yenincə qaralmışdı. Qapını döyüb içəri girdi. Zara telefonda onun evinin yerini dəqiq nişan vermişdi. O içəri girəndə anası yataq otağında idi, qonağını divanda oturmağa dəvət etdi. Ancaq ikinci dəfə idi ki, yaman həyecan keçirirdi. Özündən 5-6 yaş kiçik oğlanla anasını 2 addımlığında sevincəcəkdi. Bu zaman məsmənin zarı çəkildi. Zərinə, mənə bir qurtum suyu ver, ciyərim yanır. Sən tək deyilsən, müştərisi çaşqınlıqla qonşu otağa tərəf boylanıb soruşdu. Zara dirəxoralda başını yerlədi. Anamdır, fikir vermə xəstədir, yeriyə bilmir. Səni tanışırsan, başı xarabdır. Ya məni dolamısan? tanışlığına fikir verir Ayşaq. Başqarab özünsə. Oğlan səbəh halda gicin biri git deyib evi tərk etdi. Bundan qaza bilmiş Sara yataq otağına keçərək anasını sürüyüb çarpaydan yerə salıb: "İfritə, mənim həyatımı məhv elədin sən. Öl, öl qurtar." deyərək az qala nəfəsi kəsilənə qədər döyüdü. Anası ilə birlikdə keçirəcək İranlı həyatı belə başladı. Qadına normal yemək vermədiyinə görə halı getdikcə daha da pisləşirdi. Özü qalxı bayətdəki tualetə gedə bilmədiyi üçün qarşoqdan istifadə edirdi. Və hər dəfə qarşoqu boşaltmağa aparan zara geri qaydanı anasını daha amansızdıq söyüb döyür, işgəncələyirdi. İlk həftələrin birində arvadı boğub öldürmək qərarına gəldi. Onun fikrincə anasından qurtulmaq üçün ən doğru yol bu idi. Lakin neçə dəfə cəhd etsə də alınmadı. Ona görə yox, qanasına rəhmi gəlirdi əsla. Başqaça onu vurub öldürsəydi bəlkə də həmin adamın əlindən öpərdi amma buna özəllərlərlə etməyi, yəni bir insan həyatına son qoymağı sadəcə olaraq bacarmadı. Həyatı 2 ildən çox belə keçdi. Bu müddət demək olar ki, hər gün qadını döyümüş, işgəncələr vermişdi. Yanına gələn müştərilərin bəziləsinin burada olduğunu bilən kim geri qaçsa da, xəstə qozanın varlığını vəznə almayaraq onunla aparsızca sevişənlər də az olmurdu. Belə vaxtda onların səslərindən bağrı çatlayan qadının Səni görüm cehənnəmin alovunda yanasan ay zər zərinə deyə sarmaqdan başqa əlindən heç nə gəlmirdi. İndi isə artıq anası ölmüş və Zara 2 ildən çox gözlədiyi azadlığa, rahatlığa çıxmışdı. Amma nədənsə bunlarla bərabər içində heç vaxt dolmayacaq bir boşluq vardı. Lap o meşədəki boş qəbri kimi bomboş idi içi. Həyatdan nə arzusu vardı, nə istəyi, bir sözlə bədbaxt idi. Hətta elə bədbaxt idi ki, bəzən çaxış o vaxt atam o torpaq yolu mənə göstərərək Bu yolla get demək əvəzinə öldürüb həmin qəbirdə basdırsaydı deyə düşünürdü. 3-cü bölüm. Yəhsəb müəllimin qıvrım saç qızı. Əslində cəmiyyət elək orlanmış, elə, elə pozulmuşdu ki, Yəhsəb müəllimi çoxları fağır, əfər sayabilərdilər. Çünki Şuşadan məcburi köçkün olduğu uzun illər ərzində Bakıda özünə mənzil ala bilməmişdi. Ailəsi şəraitsiz bir evdə kirayada qalırdı. Aldığı müəllimlik maaşı ilə ailəsini qarın doyunca yedizdirə bilmirdi. Amma onu yaxından tanıya bilirdilər ki, bu insan öz layaqətini hər şeydən uza tutan biridir. Haram yeməz, mənfəətü üçün kiməsə yarılmaz, haqsızlıq etməz, xəyanəti heç bazarmaz. Eltronla Mahirin dürüst, mərd vətənpərvər yetişməyində valideynlərindən daha çox yalsa müəllimin əməyi vardı. Eltron onun bir söhbətini heç vaxt unutmayacaqdı. Onda da bilməzdidir. Çünki o söhbətin sonunda Yəsar məclis kimi möhkəm iradəli adam uşaq kimi ağlamışdı. Universitetin 1-ci kursunda idilər. Axşamışda həyətdəki köhnə divanda oturub müəllimlərinin söhbətini dinləyirdilər. Söz necə olduysa Gülistan, Tükmənçay müqabilələrindən düşdü və Yəsar müəllim yanıqlı bir səslə bunları dedi. O bədnam müqabilələrdən sonra Cənubda farslar, şimalda ruslar bizi bir millət kimi məhv etmək üçün yarışa girdilər onda soydaşlarımıza öz ana dillərində bircə məktəb belə qıymatlar ki, dilini də, keçmişini də unutdursunlar. Burda isə rus öz dilimizdə məktəb açmağa icazə verdi, amma elə öz dilimizdə bizə elə həyassız yalanlar aşıladı ki, ağan qara, qaran isə ağ olması həqiqətimiz oldu. Bizə nifrət o qədər böyük idi ki, öz müstəmləkəsi olduğu halda torpağımıza parçalayıb digər müstəmləkələrə payladı. Sovetlar Birliyi yeni qurulanda acından itbişik əti yeyən vətəndaşların qırılmaqdan xilas etmək üçün milyonçularımızın var dövlətin əlindən alıb Rusiyaya daşımaqlar azmış kimi kasıblarımızın da evlərini soyu taladılar. Gedək Azərbaycanı gəzək, bircə evdə o zamandan qalmış qiymətli əşya tapa bilmərik. Nə xalça, nə qızıl gümüş əşyası, nə də başqa şey. Çünki hamısını Erməninin əli ilə yığıb xarici satdılar. Mən hələ tarix mü müəllimiyəm. Milli geyimlərimizdən tutmuş milli xırdaxlarımıza qədər çoxundan xəbərdarsınız. Keçmişimizi unutdurmaq üçün əllərindən nə gəldisə etdilər bu qansızlar. Məni ən çox yandıran bilirsiniz nədir? Öldürülənlərimizin yerinə yeniləri doğula bilər. Əlimizdən çıxmış azadlığı burada qaytardıq, canıbsa da qaytararıq. Qarabağda geri ala bilərik, amma bu düşmənlərin ucbatından itirdiyimiz o qədər çox şey var ki, onlar bir də heç vaxt geri qaytara bilməyəcək. Bax, burada dözə bilməyib ağladı. Elə ağladı ki, Eltranla Mahirin də gözləri doldu. Həm də o tandılar, bilmədilər sevimli müəllimlərindən ədəsinlər. Bu məlumatların orta məktəbdə elə onun özündən bir qədər başqa ahərzadə olsa eşitmişdilər. Amma indi o boyda kişinin ağlaması onlar elə təsir etdi ki, vətənlərinin əsl düşmənlərinin kimlər olduğunu daha ömürlərinin sonuna kimi noda bilməzdilər. Yoxsa müəllimin böyük övladı Cahangir elə uşaqlıqdan qara deməz idi. Heçcəsə qoşulmurdu. Sonra hərbi məktəbə daxil oldu və məhəllədə daha az görünməyə başladı. Bu səbəbdən o Eltranın yaddaşından necənsə iz buraxmamışdı. Amma Türkan bu qarayanız qıvırçaq saçlı qız, məhəllə arvadlarının sözü ilə desək, ot parçası idi. Evin bütün işlərində anasına kömək edirdi. Hələ kiçik yaşlarından evin döşəməsini süpürmək, həyətdəki su kranından stəkan nəlbəkləri yumaq, Şəhvləttin dükanından çörək almaq, zibil torbasını aparıb küçədə boyu güzdə çatan zibil qutularına tullamaq ona baxırdı. Həyəti də çox vaxt o süpürüb təmizləyirdi. Hamsı ki, bu işi 4 evin qadınları növbəli şəkildə etməli idilər. Bütün bu işlərlə bərabər dərslərini də yaxşı oxuyurdu. Bir də görürdün, isti havalarda bəzən elə soyuqda da həyətdəki köhnə, sınıq divanda bardaş qurup kitab oxuyur. Soyuq havalarda da əynində nazik bir don olurdu və bəzən Eltran təcərrürlənirdi ki, bu qız niyə soyuqlamır. Eltran gəlin otaqlarından çora açılan pəncərə olmadığı üçün içəridə həmişə havasızlıq hökm sürür. Elə bu səbəbdən boş vaxtının çoxunu mətbəxə açılan geniş pəncərəsinin önündə keçirirdi. Bəzən kitabını da pəncərənin mühəccəlinə söyüşənləc oxuyurdu və bu vərdişi ona həyatda baş verənləri hər kəsdən daha çox görmək imkanı vermişdi. Ən çox gördüyü isə həyəti süpürən Suqranın qabqaza yığan divanda bardaş qrup dərslərini hazırlayan Türkan olurdu. Qız günün demək olar əksər hissəsini həyətdə keçirirdi. Bir gün bəzənib düzənmiş halda evdən çıxıb harasa gedən Zara həyəti süpürən qızın yanından keçəndə dayandı. Süper süper, maşallah, yaman iş qız ay qızsan. Oğlum olsaydı böyüyəndə səni alardım ona, dedi və şaqqanaq çəkib gülərək həyəti tərk etdi. Həmin an Türkanın əvvəlcə başını qaldırıb pərtaldı ona baxmasını, sonra Zaranın dalınca nifrətli bir bax baxış yetirib, süpürgəni döşəməyə tullayaraq evlərinə qaçmasını Eltrun bu günə kimi unutmamışdı. Bir dəfə də Əhməd din arvadə ilə müsahibə müəllimənin söhbətinə qulaq şahidi oldu. Paçıza Türkanın anasına dedi ki, qızı hərdən gəlib onun üstündə ev işlərini görsün, əvəzində 3-dən 5-dən verər. Qadın bu sözdən pərt oldu. Mənim qızım qulluqçu deyil dedi. Allaha şükür sizin pulunuza da ehtiyacımız yoxdur. Buna eşidən Paçıza quyruğunun altına meçək girmiş eşşək kimi sirkələnib fınxırdı. Paxta onunla xəncərinin qaşı düşər qulluqçuluq gələsə. Güyə görmürəm acından gün ortada durursunuz. Eltron Universitetinin 1-ci kursunda oxuyanda Türkan 8-ci sinifə keçmişdi. Həmin il nişabə müəllimənin xəstəliyi, alçaq nəmişli evdə yaşaması uzbatsından şiddətləndi və qadın yatağı düzçar oldu. Türkan o gündən məktəbə getmədi. Evdə qalıb anasına qulluq edirdi. Həm də artıq evin bütün qadın işləri onun boynuna düşmüşdü. Qızın dərsdən qalması atasının ürəyini ağrıdırdı, amma başqa çarıdı yox idi. Son vaxtlar hər dəfə pəncərədən baxanda Türkanı həyatda görürdü. Bir dəfə belə bir məqamda anası ona yaxınlaşıb aşağı boylandı və mənalı tərzdə gülümsəyərək: "Bu qız sənə yaman düşgündür ha", dedi. Ölturan onu anlamadı, necə yəni? Yəni səndən yaman xoşlanır, çox istəyir. Onu kim dedil sənə? Kimis deməsinə ehtiyacı var. Özüm görmürəm məgər. Çanlı məsciddən gələn kimi həyata çıxırsan, yatana kimi evə girmək istəmir. Yox, heç belə şey yoxdur. Ramdran Ramonu elə demək çox ağıllı həm də, də qayğıkeş qızdır. Anasının sözlərindən sonra Eltron indi kimi diqqət yetirmədiyi bir şeyin fərqinə vardı. Yuduğu paltarları həyatdakı iki paralel məftdildən asan Türkanın öz donu, koftası, şalvarı, qolqodqası həmişə düz onların pəncərəsinə önə düşürdü. Bu əlbəttə ki təsadüf ola bilməzdi. Bəlkə də anası doğru deyildi. Türkan ağıllı və qayğıkeş qız idi. Başda cinsi yetişkənliyə qadam qoymuş bu qız uşağı kimi ona meyli vardı. Amma Eltron özündən 4 yaş kiçik olan bu qarayanın qıza bir qədər başqa nəzərlə baxırdı. Onu dəfələrlə əlindən qarışoq tualetə girib çıxan görmüşdü. Bilirdi ki, ataqdan qalxa bilməyən anasının altını da o təmizləyir. Və bu fikir onda Türkiyəna qarşı müəyyən hörmət oyatsa da ona bədəncə təmiz, təravətli biri kimi baxa bilmirdi. Hardansa beyninə girmişdi ki, paltarına və bədəninə hopmuş pis qoxu qızı heç vaxt getməyəcək. Əlbəttə el turan ağlsız deyildi, anlayırdı ki, səhv düşünür. Amma nəyləsin? Hissiyatını ona təlqin etdiyi bu idi. Həm də Türkanı pinti qız hesab edirdi. Onun həyatda qabqacağı əsasən də paltarın necə səriştəsiz və tərəmtələsiz güdəyədığını gözləri ilə görürdü axı. Bir dəfə çirkli bir palazı sürüyüb həyətinin döşəməsinə sərdi. Və şükran onun ucunu keçirdiyi şlanqla yumağa başladı. Əvvəlcə palazı islatdı, sonra sabunlayıb ayaq qalın tapdaladı. Daha sonra suyu üstündən axıtdı. İndi onu qaldırıb məftədan asmaq lazım idi ki, qorusun. Palazın bir tərəfindən qaldırıb məftənin üzərinə atmağa çalışsa da, buna gücü çatmadı. Islanmış palaz təbii ki, xeyli ağırlaşmışdı. İkinci, üçüncü cəhtdən də bir xeyir olmadı. Pəncərədən ona maraqla tamaşa edən Eltranın birdən ağlına gəldi ki, düzgün iş görmür. Düşüb qıza yardım etməlidir. Aşağı eni yəni, palazın bir tərəfindən yapışdı, qaldırıb məftirin üzərinə saldı. Sonra digər tərəfindən də eləcə qaldıranda palazdan boz rəngli kirli sabun suyun süzüldüyünü görüb gülümsədi. Türkan onun təbəssümünü yəqin ki, başqa yerə yazmışdı. O da utancaq qaldı gülümsəyib, "Çox sağ ol, Allah köməyin olsun" dedi. Yadına sala bilmədi ki, bu qıvrıcaq saçlı əsmər qız əvvəllər ona müraciətlə nəsa deyib, yoxsa bu birinci dəfədir? Deyəsən ikinci dəfədir. Evət, çıxanda gülürdü. Anaça bunun səbəbini soruşanda Türkan yuyub qurumağa sərdiyi palazdan qapqara kirli su axır dedi. Gözləyirdi ki, anası da güləcək, amma elə olmadı. Qadın başını təəssüflə yırğalayıb ağçıxdı. Nə eləsın, uşaqdır hələ. Həm də tək bir qırıq pal, tar sabunu ilə palaz yumaq olmaz ki, Allah kasvuluğun başına daşsın. Türkana göstərdiyi o içsiz yardımdan sonra qız hər dəfə evlərindən torba yığılmış tullantıdan Zibil qutularını atmağa aparanda biləcənlə qalxıb onların qapısına döyür, "Zibiliniz varsa verin aparıb atım" deyirdi və bu Eltrana nədənsə gülməli gəlirdi. Türkan 9-cu sinifdə olanda bir gün yaxəsə müəllim Eltrana həyatda görüb onu yaxınlaşdı. "Oğlum" dedi. "Bilirsən ki, Türkan anasını xəstəliyi üzvatından 1 ildir məktəbə getmir. Dərslərində yaman geri qalıb. Evdə tarixdən, coğrafiyadan məşğul oluram onunla, amma riyaziyətlə fizikadan çətinlik çəkirəm." Hərdan boş vaxtında olanda evinizdə onunla məşğul ola bilərsən. Bu təklif ürəyindən olmasa da sevimli müəlliminin sözünü yerə sala bilməzdi, razılaşdı. Evdə bunu anasına deyəndə qadın gülümsədi. Hə, nə olar? Köməkçələdə, Allah sağlasın. Türkay yaxşı qızdır. Ülvini nəzrini öyrətdiyin kimi onu da öyrə, cavabdır. Ertəsi gün universitetdən yenincə gəlib yeməyini yemişdi. Pəncərədən baxanda qızın həyətdəki divanda bardaş qrup oturduğunu gördü. Cəbir və həndəsənə qucağında tutmuşdu. Qeyri-ixtiyarı gülümsədi. Qız yəqin burada oturub evə dəvət olunmağını gözləyirdi. Astadan Türkan deyə onu çaxdı. Səsindən Dixlən qız başını çevirib ona tərəf baxanda çaşqınlıqdan qucağındakı kitabları döşəməyə saldı. "Boşsansa gəl dərsinlə məşğul olaq", - Eltrun dedi. "Hə, hə, boşam", - deyib Türkan sevincəcək stablarını döşəmədən qaldıraraq sürətlə yuxuya getdi və bu zaman elə həyecanlı idi ki, hətta az qaldı pıləkləndə yıxıldı. Anası cəld yemək masasının üzərinə yığışdırıb onlara şərait yaratdı. Heç sonu vardı ki, Türkanın dərs hazırlığına gəlməsi arvadın ürəyindəndir. Eltran məşğələyə əvvəl həvəssiz girişmişdi, sanki qızın fikri xəyalı başqa yerlərdə idi. Çəkincən baxışlarla gah onun gah da otağı suzurdu. Sonra hər şey yoluna düşdü və cəbrdən ilk mövzunu şövqlə izah etməyə başladı. İstedadlı qız idi. İstədiklərini dərhal götürürdü. Bir saat sonra onu qapıdan yola salan anası: "Qızım, heç utanma. Eltran nə vaxt evdə olsa gəl." dedi. Ancaq ev sahibəsi belə desə də, Türkan məşğələ üçün heç vaxt özü gəlib qapılarını döymədi. Ev işlərindən başa aylan kimi, soyuğa, yağışa baxmadan riyaziyyat dərsliklərini götürüb həyətdəki divanda oturur, nə zaman çağrılacağını gözləyirdi. Bəzi günlər Eltron başqa işi olmadığı üçün onu evə dəvət etmişdi və divanda bir-iki saat eləcə oturub ümidini üzən qız qalxıb evlərinə girirdi. Eltron universitetin son kursunda olanda Türkan artıq 11-ci sinifdə idi. Xeyir böyümüşdü və arıq olsa da bilinirdi ki, cazibədar qız olacaq. İri ala gözləri vardı, qıvırcıq saçları uzanıb belinə kimi çatmışdı. Xəstə anasına qulluq etdiyi və bütün ev işlərini təkbaşına gördüyü üçün yenə məktəbə gedə bilmirdi. Artıq 2 ildir həftədə 2-3 dəfə Eltranın yanında dərs öyrənəsə də, hələ də öz başına gəlib qapını döyməzdi. Adətən kitab dəftərini götürüb divanda oturur, gənc müəlliminin onu çağırmasını səbirlə gözləyirdi. Bir gün yenə ikisi masanın arxasında yanaşı oturmuşdular. Türkan son vaxtlar etdiyi kimi saçlarını darayıb özünə məxsus forma vermiş, üstünə ucuz bir ətir çiləmişdi. Eltronun bu ətirdən heç xoşu gəlmirdi. Anlaya da bilmirdi ki, yanına dərsə öyrənməyə gələn qız niyə ətirlənir. Həndəsədən hansısa teoremi izah etməyə çalışırdı. Gözünü müxtəlif həndəsi fiqurlar çəkdikləri dəftərlərdən ayırıb düskənə baxanda qızın geniş açılmış kədərli gözlərini görərək bir anlıq gözünü itirdi. Ona zillənmiş bu lal bağçılarda sanki səssiz bir fəryad var idi. "Sən mənə qulaq asmırsan?" deyə narazı tonunda dilləndi. Qız sanki yuxudan ayılmış kimi diqqətinib başını səçələdi. "Yox, qulaq asıram. Onda ən son dediklərimi təkrar elə." "Cahangirin canı üçün diqqətim səndədir." Qızın dodaqları əsdi. "Diqqətin məndə yox, dediklərimdə olmalıdır." Elton səsini qaldırdı. "Mənə qulaq asmayacansansa, boş yerə niyə vaxtımızı itiririk burada?" Turcan su başını aşağı idi. Elton indi onun yalnız həcmli qıvrım saçlarını və titrəyən çiyinlərini gördü. Bir neçə dəqiqə beləcə uzandıqdan sonra qız yayıldığını çıxarıb burununu sildi və onda məlum oldu ki, ağlayırmış. Yaxşı, bağışla, xətinə demək istəmirdim. Elton bunu demişdi ki, qız birdən ayağa qalxdı. Masanın üstündəki kitab dəftərini yığışdırdı və sağolaşmadan otağı tərk etdi. Bu onların son dərs məşğələsi oldu. Və Türkan daha onların evinə gəlmədi. Eltron indi onu yalnız həyatda işləyərkən görürdü. Caq qabları yanda, caq paltar asanda, caq həyatı süfrəyində. Sonra Eltron universitetini bitirib Mahirlə birlikdə həqiqi hərbi xidmətə getdi. Orda nəzərindən eşitdi ki, anasının vəziyyətini nəzərə alan Türkan ali məktəbə qəbul üçün sənəd verməyib. Onu bir də hərbi xidmətdən qaydanda gördü. Onsuz da arıq olan qız laps olmuşdu. Eltranı görəndə sevincə qaldı, üzərinə gəlib əl uzatdı. Xoş gəlmisən. Dede Eltron onu arıq barmaqlarını əlinə alıb sıxanda təkcə bu barmaqların deyil, qızın bütün bədəninin titrədəni hiss etdi. Qız evlərinə qaçıb əlində tutduğu bir yaylı klajeri qayitdi. El Ona Eltronu ocalaraq "Sən əskerlikdə olanda toxunmuşam." dedi. Eltron yaylığı aldı, ağ parçasının üzərində göy rənglə sapla Eltron adı həkk olunmuş Azərbaycan bayrağı və qızıl gül rəsmici çəkilmişdi. Pis deyildi. Hər altdə görünürdü ki, qızı qız bunun üzərinə xeyli zəhmət çəkib. Çox sağ ol Türkan, dedi. Ancaq nə zəhmət çəkirdin? Nə zəhmət, qız utandı. Sən mənim dərslərimə kömək etmək də daha çox əziyyət çəkmisən. Nə olsun, Eltron şeyiniz əkdi. Eşitdim necə ali məktəbə sənəd verməyəmisən. Qız başını kədərlə tərpətdi. Hə, anamı evdə tək qoya bilmərəm axı. İmkanım olduqca hazırlaşıram. O sağlanan kimi sənədlərimi verəcəm. Hansı qrupa vermək fikrim var, Allah qoysa. Əslində mən cahangir kimi hərbi məktəbdə oxumaq istəyirəm. Amma tam deyir ki, Tarık müəllim oğlum, sən nə düşünürsən? Elektron bir anlıq duruqdur. Mən sənin əvəzinə nə düşünə bilərəm ki? Ən yaxşı özün, bir də yalsap müəllim bilərsən. Bu sözləri deyə sən Türkanı o qədər də qənaət etməmişdi. Yaxşı, mən səni tutmayım deyib evlərinə getdi. Elektron evə çıxanda gördü ki, anasının üzünü xoş təbəssüm bürüyüb. Səni də pəncərədən onlara baxılmış. Yaylığı masanın üstünə atdı, arvad götürüb maraqla baxdı, sonra oğlunun çiyinini sıxlayıb Vallahi bu qız səni sevir Eliş, hətta də dəli kimi aşiqdir sənə. Dedi və oğlunun bu dəfə susub gülümsədiyini görərək davam etdi. Belə ağıldı, kamaldı, işli, gözlü qızı əldən buraxmaq olmaz. Daha universitetini bitirməsən, əsgərliyini də çəkib gəldin. Maşallah, üzü də yaraşıqlı qızdır. Azacıq atə gəldisə, onun kimi gözəl gözcək qız olmaz. Sən özünə yaxşı bir iş tapan kimi erçi gedib alaq. Ayana, mənələ evlənmək barədə düşünmürəm, axı. Eltran mehribanlıqla cavab verdi. Hələ bir iş tapım. Seni kafedən çıxarıb evdə otuzdurum. Ülvünün nəzrini, arzularını yerinə yetirəm. Ondan sonra özümü baxaram. O günlər Türkan ona qarşı hətdən artıq mərhəban idi. Bircə Aysun rəisə nə oldusa, qız birdən-birə ondan soyudu sanki. Artıq həyətdə görəndə salam vermir, onun salamında kiçikcün şəkildə ağzı çalırdı. 2019-cu il öz yerinə 2020-yə vermişdi. Yeni gələn bu il Azərbaycan tarixında həmişəlik yadda qalan bir il olacaqdı. Lakin o vaxt bunu heç kəs bilmirdi. Yanvar ayının axırları idi. Qar yağmasa da havalar soyuq keçirdi. Bir gün axşamüstü divanda uzanıb hansısa romanı oxuyo-oxuya möğləmişdi. Həyətdən gələn səs küyü aylanda evdə heç kəsinin olmadığını görüb pəncərəyə yaxınlaşdı. Müşahidə və oğlu Cahangirdən başqa sakinlərin hamısı həyətdə idi. Hələ mahir cinin həyatında da səsə gələnlər vardı zadı aşağı endi. Yəhsab müəllim əlini zarə özadaraq əsəbi aldı bağırırdı. Belə olmaz vallahi belə olmaz. Bizim də səbrimizin bir həddi var. Gedib harda nə qələt eləyirsən özün bilərsən. Hər yoldan ötən iti qurtu gətirib evinə salmaq nə deməkdir? Axı bu həyətdəki hər evdə qız uşaq var. Aramızı ismətimizi niyə ayaqlar altına atırsan? Zar əllərini ədalı şəkildə birinə qoymuşdu. Əcəb eləyirəm Pratam mənimdir, kimə istəsəm sataram. Bunun heç bir it oğluna, it qızına daxil yoxdur. Sən kimsən axı, mənə ağlı öyrədəsən? Hə, də görürəm sən kimsən. Mən kiməm? Bu həyətin sakiniyəm, vətəndaşım, həm də müəlliməm, ziyalıyam. Yəhsə müəllim axırıncı iki sözü az qala xırıldayaraq dedi, həm də elə asından dedi ki, sanki müəllim və ziyalı olmağından utanırdı. Pah, gözüm aydın, ziyalisən. Mən də müğənniyəm. Bu halda sənin kimin min zialdan daha artıq lazımdır. Yasa müəllim dözməyib yenidən bağırdı. Sən ancaq indicə burdan qaçıb gedən o oğraşa, onun kimi şərəfsizlərə lazımsan. O da yaşlanana kimi. Ondan sonra it də təmas almayacaq sənin. Əl Tramp çıltığı ilə Ülvidən nə baş verdiyini soruşsa da, məlum oldu ki, Zaran evindən pozğun iniltilər və həyassız qəhqəhə səsi eşidən Yasa müəllim bu dəfə dözməyib qadının qapısına yumruqlayaraq onu həyata çağırmış. Bundan qorxuya düşən orta yaşlı bir kişi evdən çıxıb qaçıbmış. Səndən tələb edirəm, elə bu dəqiqə çıx get bu həyatdan, Yasa müəllim sözünü belə bitirdi. Həm də bunu tək mən demirəm, bütün məhəllə sakinləri tələb edir ki, rədd dolub gedəsən buradan. Ünvanı deyilən sərt sözlər zərən daha da odlandırdı. Sən bunları mənə deyirsən, köpek oğlu. Mənə deyirsən, bu saat göstərərəm sənə kim olduğumu. Bunu deyib çarı qaçdı, mobil telefonunu gətirərək həyət sakinlərinin gözü qarşısında kiməsə zəng vurdu. Sən mənə bu evi vermisən ki, hər yerdən duran məni təhqir etsin, alçaltsın. Daha nə olacaq? Yalnız həqiqət deyilən bu tərbiyəsiz, əxlaqsız məni qonşuların gözü qarşısında söyüb təhqir edir. Evimdən qovur. Gözləyirəm beş dəqiqə keçməmiş iki can güdənilə həyata daxil olan atabala adamları yarayaraq küçəyə yaxınlaşdı. Nə olub burada ay qız? Bu qudurmuş adam Zara əlini Yasəb müəllimə uzatdı. Evimə qonaq gəlmiş qohumumu qovdu, məni də söyüb təhqir etdi. Tələb edir ki, bu həyətdən çıxıb gedim. Atabala Yasəb müəllimə tərəf döndü. Həyat səninindir. Özün burada mənim evimdə kirayədə qalırsan. Nə axla başqasının evindən çıxarırsan? Həm də kimsəsiz, arxasız qadın xeyrağını bunu tək mən istəmirəm. Yaxşı, müəllim dilləndi. Bütün məhəllə tələb edir ki, bu qadın çıxıb getsin. Evinə yatçılara gətirir. Bizim də ailəmiz, uşağımız görür bunu. Atabala dönüb həyətə yığılanlara baxdı. Kimdir o tələb edənlər? Heç kim nə səs çıxmadı. Yalnız Türkan dilləndi. Mən də tələb edirəm, bu qadın çıxıb getsin. Atabala onu istehsa ilə süzüb, sənə söz düşmür. Əlbəttə ki, atanı müdafiə edəcəksən deyib üzünü yenə həyət sakinlərinə tutdu. Hə, dillərin görək kimdir bu kişinin tərəfində olanlar? Əhməd əilməz başda olmaqla yenə hamsuzdur. Hətta həmişə Zaranın bu həyətdəki olduğunu deyən mehbaradır. Yəhsəb müəllimin haqsız duruma düşdüyünü görən Elturan yerindən sıçrandı. Yəhsəb müəllim tamamil aqlıdır. Həyətdəkilərin heç biri bu qadını burada istəmir. Atabala ona tərəf boylanaraq Sən başqalarının adından danışa bilməzsən. DD və həyətə yığılmış adamlara göz gəzdirib Əhmədin oğlunu barmağı ilə qabağa çağırdı. Sən adaletlə oğlansan Zarik də görüm, bunlardan hansı haqlıdır? Atabala müəllim, Zarik öz incə səsi ilə dilləndi. Zara xanım ədəbli, oburlu, həyalı insandır. İstedadlı müğənnidir. Öz sənəti ilə halal pul qazanır. Biz həyət sakinləri ondan heç bir pislik görməmişik. Aha, Atabala başını razılıqla tərpətdi paspor Çinə istəyir ondan. Bilmirəm nə istəyir, amma düzgün danışmır. Böhtan atır Zəra xanıma. Nə istəyəcək Ayatabala müəllim? Zər oğlanın sözünü kəsdilər. Nə vaxtdır namusuma göz tutub. Görəndə ki, onun düşündüyü qadınlardan deyiləm, indi də böhtan atır mənə. Yəhsəb müəllim bu anlarda əsl infakt təhricəsi yaşayırdı. Əlini güclə Zaray üzatıp, daha sənə sözüm yoxdur. Allah bəlaını versin dedi. Dönüb evinə girmək istəyirdi ki, Atabalanın qəzəbli səsi onu saxladı. Taynaçı, bir aydır kirayə haqqını vermirsən. Boazmış kimi həyətin qadınına pis gözlə baxırsan. Elə bu dəqiqə yığışdır şələkülərini çıx evimdən. Namussuz adamın mənim evimdə yeri ola bilməz. Günü səhər çıxacam, yoxsa mən dedim. Elə mən də sənin kimi namussuz adamın evində qalmaram. Yox, elə bu dəqiqə gedin. Atabala bunu deyib yandaqı cangüdənlilərə getməselər zorla çıxarın atın gücsəyə əmrini verərək həyəti tərk etdi. Bu zaman Elturan Türkanın ağlayaraq atasına dediklərini eşidirdi. Qaqaşa zəng vuraq, gəlib kömək eləsin. Onda Cahangir Bakıdakı hərbi hissələrin birində zabit idi. Yox, lazım deyil. Yaxşaq müəllim qızına etiraz etdi. Birdən gəlib əsəbləşər əlindən xata çıxar. Bəs hara gedəcək bu axşam vaxtı? Yerlilərimizdən birinə zəng vuraram indi cirayə tapana kimi evində qalardı. Sən keç alanı hazırla. O soyuq yanvar axşamı Yasəb müəllimin ailəsi həyatdan köçüb getdilər. Atabala onları faişə Zaranın sözü və ondan geri qalmayan Zarikin yalançı şahidliyi ilə həyatdan qovdu. Eltronun fikrincə Yasəb müəllim kimi ziyalı qarşı edilən bu hərəkət dəhşətli bir şey idi. Və bəlkə də işin ən pis tərəfi bu idi ki, o axşam həyətə toplaşan sakinlər özlərini qabağa verib bu haqsızlığa məhəl qoymadılar. Bəli Hamı susdu, həm də vicdansızcasına susdular, elə Eltron özü də. İkinci həftə sonra Nişabə müəllimənin ölüm xəbəri gəldi. Eltranın anası ilə Mahirin anası Yasəh müəllim gilin kirayədə qaldıqları mikrorayona yasa getdilər. Eltron isə Türkan və Yasəh müəllim üçün nə qədər üzülsə də, başsağlığı verməyə getmədi. Çünki müəlliminin qarşısına çıxmağa utanırdı. Yosalp müəllimin ailəsi həyatdan qovlanandan təxminən ay yarım sonra martın əvvəllərində atabalı həmin evi rayondan gəlmiş icablı bir qıza kirayə verdi.